Həkim nevropatolog Yeganə Rəşidovanın baş sponsorluğu. Oftalmoloq cərrah Günay Əliyeva. Uzman doktor mama ginekoloq Olcay Turqut. Qüsursuz nit korreksiya mərkəzi. Aid Group xaricli təhsil mərkəzi. Və Solan Luna Rehabilitasiya mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl başladı. Ümidlə Gəl nevroloq Yeganə Rəşidovanın kömək əli uzatdığı 35 yaşlı Vüsalın evinə yollandı. Bu hadisə öncə də olmuşdu mu? Olmuşdu, tez durdum. Qəfildən durduğu yerdə. Bu var idi, əsəbi idi çox. Təfərrüatlar az sonra Ümidlə Gəldə. Hər vaxtınız xeyir olsun. Aprel ayının 25-i saat 12:00-da Ümidlə Gəlin canlı efirində görüşürük. Allah hər zaman ümidlərimizi puç eləməsin və biliriz ki, dünənləri Laçın Xan kəndi yolunda yeni yaradılmış sərhəd buraxılış məntəqəsi Azərbaycan bayrağı ilə ucaldı və Azərbaycan bayrağı orada dalğalanmağa başladı. Ona görə də bu da bizim bir ölkəmizin və rəşadəti Azərbaycan ordusunun və onun ali baş komandanı Cənab İlham Əliyevin uğurudur. Gəlin alqışlayaq bizim ölkə başçımızı. Və doğrudan da çox fəxr edici bir hadisədir ki, bu günləri biz istəyimizə çatırıq. Və bu günləri yeganə bir yoldur ki, hansı ki Laçın Xan kəndi yolunu birləşdirir və keçid olacaq. Orada indi bugün ən optimal yoldur və bizim sərhəd, dövlət sərhəd ordusunun əskərləri oradadırlar və Allah bizim əskərlərimizi qorusun. Və düşünürəm ki, bu günləri... Dünən mən radyoda qulaq asırım. Gün ərzində 60-dan çox Rus sülh məramlıların maşını o yan bu yana gedir. Bunlar nəyə gedirlər o yan bu yana? Hərdən bir də çox maraqlı gəlir ki, bunlar hara gedirlər? Yəni, bunlar çıxır, girir, nə apar, nə gətirir? Biz əvvəlcədən də biz bildirmişdik ki, və məlumatlar var ki, Rusiya sülh məramlıları... Rövşən, mikrofonla danışın da zəhmət olmasın. Buyurun, yox, buyurun. Yaşamı bir mikrofona. Bu günləri biraz... Salamlayıram hər kəsi və mən də bu tarixi hadisə ilə bağlı bütün xalqımızı təbrik edirəm. O Rusiya sülh məramlarına gəldikdə bizim Müdafiə Nazirliyimiz, eləcə də Xarici İşlər Nazirliyi dəfələrlə Rusiya sülh məramlarının yəni qeyri-adekvat hərəkətləri barədə, yəni tənqidi fikirlərini söyləyiblər, onlara xəbərdarlıq ediblər ki, siz Azərbaycanın suveren ərazisindəsiniz və istədiyiniz hərəkətləri eləmək, yəni sizin məsuliyyətinizdə deyil, sizin məsuliyyətiniz o vəziyyəti, yəni stabil saxlamaqdır və digər humanitar məsələlərdə yardımlar göstərmək. Təəssüf ki, Rusiya sülh məramları humanitar yüklər adı altında müxtəlif, yəni qeyri-qanuni Azərbaycanın suverenliyinə təsir göstərə biləcək, yəni mənfi təsir göstərə biləcək hadisələrlə yəni yadda qalıblar. Eləcə də dünən, məsələn, o Laçın yolunda o sərhəd, bizim sərhədçilərimiz bayrağı uzaldarkən onların o zirehli texnikalarını hər vəhçilə, yəni cəhdlə, yəni ki, o bayrağın qarşısına sürüb, yəni imkan verməmələri, yəni bütün bunlar artıq nəyin, necə olduğunu göstərir. Rusiya sülh məramlarının 2025-ci ilə qədər vaxtı var, lakin buna baxmayaraq bizim rəsmi qurumlarımız da deyib ki, yəni onlar belə davam eləsələr, onların daha tez ölkəni tərk eləmək barədə yəni ehtimallar artacaqdır. Rövşən bəy, əgər cənab... Yəni onlar etimadlarını itiriblər, açıqını deyək. Cənab prezidentimizin əgər dedikləri hər zaman olursa, Paşinyan yenə də sülh müqaviləsində qol çəksə, bunlar tez bir zamanda çıxa bilərlər oradan. Təbii ki. Çünki müqaviləsi olandan sonra dünyanın mərkəzində olacaq. Mən bir məqamada toxunmaq istəyərdim. Onlara lazım olmayacaq. Bəli, bir məqamada toxunmaq istəyərdim. Cənab Prezident nəyi, nə vaxt, necə eləməyi özü vurgulayıbdır və bugün də həmin o, belə deyək, həmin ifadə, həmin kəlam bugün də öz qüvvəsini göstərir, yəni o Laçında bayrağımızın uzadılması ilə.
yanaşı. Lakin indi biz görəcəyik ki, xarici ölkələrdə müxtəlif o belə deyək erməni-pərəst qurumlar Azərbaycanın əleyhinə başlayıblar belə deyək də müxtəlif fikirlər səsləndirməyə filan. Yəni onların heç biri bizim üçün, yəni Azərbaycan xalqı və dövləti üçün yəni bir önəm kəsb eləmir. Azərbaycan dövləti öz suveren ərazilərində öz qanunlarını icra edir. Doktor, bax bu yaxınlarda bilirsiniz ki, Ermənistanda Türkiyə bayrağını da yandırdılar və mən düşünürəm ki, bu günləri Türkiyə illər sonra Ermənistana yazığı gəldi, onların bədbəxt bir xalqına yazığı gəldi və sərhədləri açdılar. Təyyarələr başladı uçmağa, ticarət başladı və Ermənistan, bilirsiniz ki, Türkiyə ən azından istər qida məhsulları ilə, istər tekstil ilə, yəni Ermənistana əlverişli bir partnerdir, çünki yaxın məsafədir. Amma görürsünüz, Azərbaycandan gedən idmançılara qarşı hörmətsizlik oldu. Onlar heç yarışa çıxmadan qayıtdılar dala. Türkiyəli birinci gün səhərsi qızıl medal qazandı, bir gümüş medal. Azərbaycan xalqına və buradakı idmançılara həsr elədi. Amma üstündən bir neçə gün keçdi, erməni yenidə bildiyini elədi. Türk bayrağını, şanlı Türk bayrağını yandırdı. Və buna etiraz olaraq bir-iki Türkiyənin Millət Partisindən ya da ki AKP-dən, CHP-dən bildirdilər və yenə də bunun üstü örtüldü, getdi. Niyə biz Türk olaraq bunlara bu şeyi eləməyə imkan verdik? Çünki bugün, niyə doktor? Çünki bax, NATO bugün Türkiyənin ən böyük tərəfdaşı bilir. Bugün NATO heç bir qərarını Türkiyənin icazəsi olmasa eləyə bilmir. Çünki eləyə bilmir. Və bugünləri bu ola ola necə olur ki, erməni öz çörəyi verənlə təpi atır. Yəni, ölkənin ən böyük atributu bayrağı da onun gerbi bayrağı, bunun ən böyük atributu konstitusiya və bunu yandırırlar. Şimdi, hər şeyin, Allah hər şeyin düzgününü versin. Nasıl deyim? Yəni, düşmanın bilə düzgününü versin, düşmanın bilə ahlaklısını versin. Sonuçta, bayraq yandıracaq qədər aşağı düşən bir millətlə hər hangi bir qarşılıqlı bir şey kurma şansı çox fazla yox. Mən bu yakınlarda bir belgesel izledim, yine bu Ermənistanın halkına, çocuklarına, uşaklarına öğrettikleri şey kin tohumları. Kin tohumları ektikçe biz serhati açsak da başka ne yaparsak yapalım çok düzelmeyecek. Çünkü kin besliyorlar, kin öğretiyorlar, uşaklara yalan şeyler öğretiyorlar. Ve bundan sonrasında da biz oradan sağlıklı, ahlaklı bir tepki göremeyiz. Onun için hani o bayrağı yaktı, biz ne yapalım, biz de mi yakalım? Yani sonuçta biliyorsunuz Birinci Dünya Savaşı'ndan çıktıktan sonra Kurtuluş Savaşı'nda Atatürk, Yunanlar da aynı şeyi yaptılar. İzmir'e girdiklerinde bayrakları yere sererek, Türk bayraklarını üstünden yürüyerek geçtiler. Aynı şeyi tekrar Türk milleti kazandığı zaman önüne, Atatürk'ün önüne serdiklerinde Yunan bayrağını çok güzel, ahlaklı bir davranışla dedi ki kaldırın o bayrağı. Onlar yaptı diye biz yapmamalıyız. Bayrak bir ulusun sembolüdür. Herhangi bir düşman da olsa yerde olmaz deyip kaldırttırdı. Yani bu bir ahlak, farklı bir kültür. Onun doktor için... niye yalnız merhamet bize aittir? Niye biz? Ben demirəm biz de yandıraq. Bakın terbiyesizin gördüğü işi görmüyor ama niye biz bunlara bu kadar güzəşdə gedirik? Bak niye bu günleri bir dənə Türkiye'de bir neçə il bundan qabaq bir Hard Dink adında, səhv etmirəmsə, erməni jurnalist. Rank Dink adında. Agos qəzetinin baş redaktoru idi. Öldürdülər onu da. Erməni deyindi, erməni ölüb, cəhənnəmə ölüb. Amma insan faktoru var da. İndi biz onu insan kimi dəyərləndiririk. Biz niyə bugün ağlayırıq ki, Afrikada insanlar acından ölürlər? Ya da məsəl üçün, budistlər insanları yandırırlar, öldürürlər, müsəlmanlara orada qan otdurur. Biz insan faktoru olduğuna görə. Amma orada çıxıb 100 min Türk dedi ki, biz o Hard Dink nə dadın deyib, Rank Dink gibi Türklər qışqırdılar ki, yəni o ermənisə biz də erməniyik. Amma bugün erməni yenə də öz bildiyindən qalmır, yəni çomağı əlindən qoyan kimi çaşır. Başa düşürsünüz, ona görə mən bəzən Türkiyədə olanda ermənilərin danışığından hiss olunurdu olar ermənilikdə, bunu istəyirəm və onlar özünü o qədər güvənli hesab edirlər Türkiyədə ki, onlar düşünürlər ki, burada bizim bir çıtma vursalar, dünya Türkiyə qarşı duracaq. Peki buna göre olabilir kudururlar. Yani azınlık haklarını Osmanlı'dan beri azınlık haklarını korumak lazım. Azınlık haklarını, azınlıkları dışarıda bırakmamak lazım ama tabii ki yani
yaradanı yaradandan ötürü sevmek. Yani sonuçta bir insan öldüğünde o insanın öldürülme sebebi ne olursa olsun, yani ne hak etmiş olursa olsun, ki bir yazarın öldürülmesi, yani ister Ermeni olsun, ister Hristiyan olsun, yani hani dindi, ırktı, bunlarla baktığımızda evet, bir insan öldürüldüğünde buna bizim hakkımız yok. Bununla ilgili tepki vermek doğal bir şey. Ama sonuçta niye hep biz merhamet diyorsunuz? Yani sonuçta niye hep derken biz millet olarak, Türk milleti, Azerbaycan'da da aynı şekilde Azerbaycan Türklerimiz, hepimiz daha insancılız, daha yani sonuçta... bunu kaybetmemek lazım. Ben hürmetli doktorumuzu önce salamlıyorum ve kuvvet vermek istedim sözüne. Türk milleti, yani Azerbaycan Türkü, ümumiyyətlə Türk qanı daşıyan əsilli, nəsilli, nəcabətli, köklü, tarixi bir belə deyək də təməllərə məxsusdur. Lakin ermənilərdən biz danışanda, yani mən erməniləri xalq olaraq təhqir eləmək istəmirəm. Sadəcə onların köklərinin haradan gəldiyini, yəni bütün dünyanı gəzə-gəzə gəlib təəssüf ki bizə qonşu olmaqlarını demək istəyərdim. Yəni onlar belə deyək, köklü xalq olmadıqlarına görə. Yəni onlar bu kimi səviyyəsiz bayraq yandırma işlərinə əl atırlar, amma biz böyük xalq olduğumuz üçün o səviyyəyə düşmürük. Buyurun Zahar bəy. Təbii ki Rövşən müəllim fikrindən razıyam. Elə bizim o mərhəmət hissinin bizdə olması bizim əsilli, köklü bir xalq olmağımızdan və güclü, böyük, qüdrətli xalq olmağımızdan xəbər verir. Ermənilərin o bayrağı yandırmağı isə onların əlacsızlığı, gücsüzlüyü, cılızlığından xəbər verir. O ki qaldı Türkiyənin bugün sərhədləri açmasına, Türkiyə iqtisadi cəhətdən Ermənistandan heç bir asıllığı yoxdur ki, bu dünyaya bəllidir. O sərhədi açan Türkiyə isə yenidən də bağlaya bilər ki, bunu sadəcə ermənilər belə deyək də dəyərləndirə bilmirlər, öz xislətlərini gizlədə bilmirlər və əlaçsızlıqlarını, çarəsizliklərini bayraq yandırmaqla göstərirlər ki, lazım gəldiyi təqdirdə istəyir Türkiyə hökuməti, istəyir Azərbaycan hökuməti yenidən müvafiq tədbirləri görə bilər. Yəni bu bizim cılızlığımızdan, zəifliyimizdən yox, əksinə qarşı tərəfin zəifliyindən xəbər verir. Bilmirəm, nə bilim, hər dövrdə insanın bezir, amma devletin işinə qarışmaq olmur. Valla adam bərdən bezir ki, nə oldu, elə bizim başımıza gəlməlidir. Biz elə bunlara hər dəfə, necə deyim, bunlara önəmli, yəni bunlara güzəştə getməliydi. Bu olmur da. Misal üçün bu və xalqımız da bəzən bezir. Yəni biz 30 il bezdiyi Qarabağlı olduq. İndi bunların oyunlarını gözləyir. O dəqiqə Amerikada başlayıb Azərbaycan konsulluğunun qabağında, yox, Amerikanın səfirliyimizin qabağında miting keçirdiblər. O dəqiqə bacıları Fransa devləti başlayıb bunlara güvənməyə. Amma mən düşünürəm ki, Azərbaycan xalqını Allah qorusun. Buyurun, sözünüzü deyin, qonaqlar təqdim edin. Biz ehtiyatlı olmalıq addım atanda. Çünki dünya kili standart daşıyır və o dünyanın çox vaxtı bizə qarşı gözü kör olur, qulağı kar olur. Onun üçün biz elə addım atmalıyıq ki, dünyanın bizə qarşı o mənfi emosiyasını üzə çıxarmaq. Onun üçün də bizim sevgili prezidentimizdir ki, nə vaxt edəcəyimi özüm bilirəm, ya yerində edəcəyimi özüm bilirəm. Onun üçün də bugün biz, təbii ki, dünya ermənilərin toplum deyədim, xalq deməzdim. Toplum olan ermənilərin, yəni iş bilir, yəni onların atdığı addımları da sadəcə onların tərəfindədir. Nəyə görə onların tərəfindədir, artıq onlar özləri bilirlər. Amma Azərbaycan bugün haqq tərəfindədir və haqqını ifadə edir və bizim xalqımızın... İslamofobiya var. İslamofobiya var və bununla bağlı Bakıda da böyük forumlar keçirildi. Yox, yəni İslamofobiya İslam İran üçün olsun da. Yəni İslamofobiya var niyə bizi və İslam həmin İslamofobiya bizim üçün... Da, yox, mən düşünürəm ki, bunu İslam yox. Biz İrana aidiyyatımız yoxdur. Yox, yox, siz düzgün anlamadınız. Bir dəqiqə özür istəyirəm. İslamofobiya bir problemdir. Bir problemdir və Azərbaycanda da qaldırılıbdır. İranla müharibə eləsinlər de İranla da. Yəni bütün dünya İranla, İranı sevmir, məsələ burasındadır ki, İranın İslam Respublikası olmuş olsa da belə onun əməlləri İslam'a heç bir aidiyyatı olmasını göstərir. Amma bugünləri bilirik ki, Amerika'da İran'dan yola gedmir. İzrail Yahudilər də yola gedmirlər. Biz onları sevmirik. Azərbaycan dövlətinin dəstəyinə bugünləri biz niyə məhz bizi İslamofobiya Türk dünyasında hamı İslamdır. Yəni Qazaxıstan da İslam Respublikası, Özbəkistan da. Amma nə oldu? Bizim ikimizə gəldi. Azərbaycan dövlətinin dəstəyi ilə bu boyda böyük forumlar keçirildi İslamofobiya ilə bağlı. Yəni dünyada artan İslamofobiya təsirləri ilə bağlı Bakıda dövlətimizin dəstəyi ilə forumlar keçirildi.
Yani bu o demektir ki, güc dövlətlərin bu dünyaya söz salmaqdır ki, Azərbaycanda, Bakıdadır güc dövlətlər. Onun için de onlar istediği kimi istiqamətlənirlər. İkili standartlardan biri de, yani budur. Ve ermeni aileleri de uşaqlarını balacalıqlarından Türk sən düşmanın diyerek onları belə deyək de kin toplu səpirlər onlar. Onun için onlar balacalıqdan artık Türklere yani düşmançılıqla. Siyasi bir şirket değil, bir siyasetten danıştım istemiyorum. Çok siyasete girişim ama buradan bir xahişim de var ki, biliriz ki bir neçə gün bundan qabaq Cənab Prezidentimiz 5 milyon manat Yaşat fonduna ayırıb və mən erməni saytlarını izləmirəm. Amma bir də görürsə, hardasa TikTok'da bilmirəm nədənsə erməni canlıları mənim qarşıma çıxır. Mən buradan bir daha Sosial Nazirliyinə, Sosial İnkişaf Nazirliyi gedir də, yoxsa Əmək və Əhalinin Sosial Müdafiəsi Müdafiə Nazirliyi, Sosial Xidmətlər Agentliyinə, Yaşat fonduna buradan rica edirəm və bir vətəndaş kimi tələb edirəm ki, TikTok'da öz xəstəlikləriyle özümü yandıracağım, özlerini vuran, döyən qaziləri ilk növbəyə salsınlar. Çünkü erməni onların videolarını götürür, erməni dilinde bizə gülürlər və orada oturan, istər nazirliyidə oturan, bax bu adiyyatı olan qurumda, istər Sosial Xidmətlər Agentliyində oturan insanların, istər Yaşat Fondunda oturan insanların borcu odur ki, onlar orada hava işləmirlər. Çox sağ olun, qardaşım, çox doğru deyirsiniz. Onlar devletdən pul alırlar. Və onlar mütləqdir ki, oturub monitoring keçirməlidir ki, bugün sosial şəbəkələrdə problemi olan qazilər xəstəliyinə, ayağını vuraraq, başını divara vuraraq, pis vəziyyətdə olaraq qaziləri tez toplamalıdırlar və onların xəstəliklərinə tez əlac qılmalıdır. Çünki Cənab Prezidentimiz 5 milyon manat ayırıb onlar üçün. Lazım deyil onları buradan başqa ölkələrə göndərməyə. Azərbaycanda da yaxşı mütəxəssislər var. Pulunuzu verin. Oradan bura dəvət edin. Niyə? Bir həkimi oradan bura gətirmək, buradan ora 10 dənə xəstəni aparmaqdan ucuz başa gələcək. Bu xəstələr ora geçecek, bunların bilet pulsu alınacaq, yeməyi, oteli qalmağı, xəstəxanada qalmağı. Ama o həkimi gətirin bura, burada ona ev tutun, burada ona şərait yaradın, müalicə eləsin. Və onda bu ara gələn həkim 50 dənə qazini müalicə edə biləcək və sizə ucuz başa gələcək. Narazılıqlarla götürüləcək. Yəni, ay nə bilim, onlayna girin, biz pulları hara, mən bilmirəm siz pulları hara xərcləyirsiniz. Hə, xərcləyirsə cəb edirsiniz. Amma mənim qazimi erməni qoyub gülə bilməz ki, bunlar da qalib gələn ölkə, bunların neft ölkəsidir, pulları yoxdur. Mənim ölkəmin hər bir qaziyə, hər bir şəhid ailəsində dəstək durmağa pulu da var, imkanı da var. Amma bəzi məmurlar işlərini icra eləmirlər. Canınız çıxmalı, icra eləməlisiniz bunu. Etməlisiniz ki, Azərbaycan, qalib Azərbaycan ölkəsi, erməni kimi dığaların acından gün orta duran ermənilərin gülünc mənbəyinə əskər tərəfindən keçməməlidir. Və mənim istəyim budur, mən baxanda ürəyim ağrıyır. Bəs biz daxil... Bəzi millət vəkillərimizin soru çıxır, deyir ki, devlət qurumlarının görəcəyi işləri bəzi aparıcılar görür. Bəli, hörmətli millət vəkilləri, siz birinci o qazilərin evinə getməlisiniz ki, niyə ağlayırsan, niyə özünü vurursan? Niyə bütün günü vurursan ayağıma TikTok'da, başını vurursan divara? Sənin seçicindir, sənin rayonunun sakindir. Ged onun yanına. Çox doğru. İş bitmir. Ged onun dərdinə şərik ol. Qapısını döy. O da istəyirsin ki, bir məmur mənim qapıma gəlib. Sizi inandırım Allah'a. Ben pis oluram buna göre. Ne olur olsun. Çok düz buyurursunuz Tarık Bey. İsteyin ben meyden ceza gelmez. Çok düz buyurursunuz. Olmaz bunu eylemek. Hiçbir ceza gelmez. Bu da hakikatli düzünü deyirsiniz. Narazılıklar həll olunmalı. Bilirsiniz necədir? Yalnız o ayrı ayrı memurlar var ki, yani onlar öz yani şəxsi mənafələri üçün oturub həmin idarədə çalışırlar. Nə xalqda o əziyyət çəkən həmin o qazilərimiz bizim xalqımızın övladlarıdır da, hər birimizin balasıdır. Nə onların problemləri, onları maraqlandırır. Heç nə işləri, nə gücləri, nə ailələrinin düşdüyü vəziyyət. Eyni zamanda bizim rayonlarımızda hamısını demirəm, müəyyən icra hakimiyyətləri var ki, qazilərimiz gedirlər onların qarşısında günlərlə növbə gözləyirlər ki, bəlkə qəbul eləyə bir fikrini dinləyə. Bu nə qədər davam olmalıdır? Rövşən bəy, mən sizə bir söz deyim. Mən bu ölkədə bir vətəndaşdan biriyəm də. Siz bilirsiniz bizim qaynar xəttimizi nə qədər qazilər zəng vurur yardım üçün. İndi mən olayı götürüm, efirə çıxardım bütün gün, deyəcəklər, Tolik niyə qarışır bu işi? Və ona görə də mən istəmirəm ki, mənim qalib ölkəmin, qalib əskərim gəlsin, efirə çıxsın, bir problemini işıqlandırsın sağlamlığı ilə. Cənab Prezidentimizə Allah can sağlığı versin. Baxın, ilk dəfə ilə Yaşat Fondu ayrılandı, açılandı, yarım illik. Öz pullarını həm də ölkəmizin birinci vitsi prezidenti Mehriban xanımın bir yerdə köçürdülər Yaşat Fondu və ondan sonra istər Azərbaycanda, Rusiyada, dünyanın hər bir yerində yaşayan Azərbaycanda ianə başladı verməyor. İndi isə 5 milyon pul ayırıb o dəqiqə açıqlama gəldi. Bu pul ilk öncədə növbədə olan qazilərin sağlamlığına və problemlərinə geçir.
Ben başa düşürem, her bir gazi bize önemlidir. Ama birinci özünü yandırmak isteyip, özünü gidip problemi TikTok'ta çıkıp ve bazı devletimizi, halkımızı sevmeyen o, haricde yaşayan o adı siyasi bloggerler deyirler, ne deyirler? Onların eline bayrak vermemeliyiz biz. Birinci onları yığıştırın TikTok'tan, getirin, hastahanelerde otuzdurun, dertlerini dinleyin. Yoksa online topla, bu neyle, bu neyle, o da bezir, başa düşür. İnsandı, bezir, ben burada danışan da hesaplaşıyorum. Gelin ben ekspertlerimizi takdim edeyim istemiyorum. Bu hafta çok tanışıyorum ama verişim bir günü. Ona göre de hiçbir sosyal hizmetler agentliğinin işçileri efirlere gelmirler. Gelirler, bir sıra gelirler. Yalnız özlerine sərf edilen efirlere. Qabağcıdan suallar verileceği, onlara sərf edilen suallar ki, her şey sosyaldır, günlük günüstanlıqdır. Tərifleyeceğim ondan sonra. 10 tane buradan adam demişim, birini de yerleştirmediler sığınacağa. Yerimiz yoktu, yerimiz yoktu. Başka yerlere pul tapıp harcayabilirler. Tikünde bu ülkede 5 tane 10 tane sığınacak da devlet size pul ayırır da. Tikünde ben bu koca adamları niye ineyim? Geleğe biz kıymetlendirmeyi, insana kıymetlendirme etmeyi ne demeyi? Ben yoklayacağım öyle görün bunu kov. Vallahi var bunun kovumu. Bu ananın kızı var. Kızı da var, oğlu da var. Bak misal şuna bakmır. Bakmır da. Neyi niye? Bunu çıkardık ülkeden. Ahıl yaşında çıkardık. Kocalar evine götürmürler, ahıllar evine. Sosyal inkişaf hizmetler agentliğinde yer yoktur. Ben ne ineyim? Ne ineyim de? Villalarımızdan bir ikisini götürün, verin sığınacak eləsinler. Vessalam. Villalarımız ki var 3-4 mertebeli, verin evlerini sığınacak eləsinler. Bence bundan güzel teklif olabilmez. Başka ne diyebilirim? Adam... Villalarımız var ki onlardan istifade edemiyorsunuz, laf bölgelerimizde. Verin onlara istifade edersiniz. Adam çok şey demek istedir, diyebilirim. Gelin ben peşe yönünü təhsil inkişafda Yardım İctimai Birliği'nin sədri, gözəl xanım, gözəl vətəndaş və ictimai xadimimiz olan İradə xanım əlini salamlaya qalmışlıya. Xoş gəlmişsiniz. 16 ildə Azərbaycanda fəaliyyət göstərən Amerika Avtomologlar və Orta Keratologlar Akademiyasının həqiqi üzvü peşəkar avtomolog cərrah Günay xanım Əliyevanı gəlin alqışlıya. Ailə problemləri üzrə sosial ekspert, hüquqşünas, dəyərli dostumuz Zaur bəy Quliyev. Neçə gündür öz qəhrəmanı haqqında çox narahat olan və bugün də bayaq özü gəldi görmədi, amma astoramızı verdik ki, bir insana, bir həkim kimi evinə gidib, onun yaşayışını görüb, onun sosial durumunu görüb və ona bir əl uzadan, gözəl ana, 33 ildə Azərbaycan xalqına xidmət edən peşəkar nevroloqumuz Yeganə xanım Rəşidovanı gəlin alqışlayaq. Və mən doktorumuz bayaq bir söz dedim, ən yaralı yerimdir. Azərbaycan sözü Azərbaycan deyilir. Amma əfsuslar olsun ki, Türkiyədən gələn müğənnilər Azərbaycan deyirlər bizə. Beycan niyə deyirlər bilmirəm. Ə, yoxdur orada, başa düşürəm. Azərbaycan deyirlər. Azərbaycan demiyorlar, doktor kimi. Bu ölkənin bir adı var. Türkiyə, biz Türkiyə deyirik. Mən də deyirəm ki, əgər bizə deyirlər ki, can qardaşıqsa, bizim adımızı düzdürmək lazımdır. Azərbaycan deyirlər. Özcan Dəniz gəlib konsertdə Azərbaycan. İngiliz dilinə çevirir adımızı. Yəni, biraz bu səhv təhsində və mən düşünürəm ki, ölkəmizin adını düzdürmək lazımdır. Şumuz Azərbaycan deyə bilmirsən, deyirəm ki, Bakıya gəlmişim, Bakıya da Bakı deyəcək. O da dərdi, indi qaldıq, indi neyin yiyək? Çox vaxtda Azəri deyirlər. Azəri deyilən bir söz yoxdur, biz Azərbaycanlıyıq. O rusların o vaxtı ölkəni bölmək üçün Qazaxıstanlara Qazaq dedilər, Türkmən dedilər, Türkmənistan qoydular adını, Azərbaycanlara Azəri dedilər, böldülər. Yəni, hamısı bölməyə sayılırlar. Ona görə də mən düşünürəm ki, Azərbaycan deyilən deyil, doğru olar. 10 ilə yaxındır ki, Azərbaycanda fəaliyyət, 9 ildən keçirdi. Fəaliyyət göstərən və ekstra karpanal və ümumi klinikologiyada öz sözünü demiş uzman doktorumuz Olcay Turgut da gəlin alqışlayaq. Xoş gəlib Olcay bəy və bizim peşəkar jurnalistimiz. Bu yaxınlarda inşallah belə bir mövzu qoyacağım, gənclərimizin jurnalistikaya meyili. Amma yalancı jurnalistikaya yox, əlində telefon qaçıb kiminsə yanında çəkmək ki, vur benzini özü göy yandırırsan mən daldan çəkim. Belə jurnalist olmur. Onlar jurnalist olurlar, göbələk kimi hər yerdən çıxılır. Jurnalist odur ki, Rövşən bəy kimi, hansı ki, illərlə də Azərbaycan xalqını düzgün qələmi ilə məlumatlar çatdırıb və bugünlərdə devlətimiz tərəfindən də diplomla mükafatlandırılıb, prezident diplomuna layiq görüb, evlə. Hələ yoxdur olar, ev veriblər əsas. Əsas evdir. Əsas evdirsə, deməli, jurnalistikada böyük bir dəstidir. Gəl, Rövşən bəyə də biz alqışlayaq. Və demək istəyirəm ki, 050-205-10-30 və 012-404-84-24 bizim canlı efrimizin nömrəsi, siz də problemlərimizi bizə danışa bilərsiniz. Az sonra verin, yenidən qayıdırıq efrə.
Ümidlə gəl nevroloq Yeganə Rəşidovanın kömək əli uzatdığı 35 yaşlı Vüsalın evinə yollandı. Bu hadisə öncə də olmuşdu mu? Olmuşdu, tez durdum yerində. Qəfildən durduğu yerdə. Var idi, əsəbi idi çox. Təfərrüatlar az sonra Ümidlə gəldi. Əliyevə Gülxanım, Mirzə Murad qızım, 91 yaşında anam bugün həyatının, yəni demək olar, Allah ömür versin, amma ən böyük hissəsini başa çatdırıb və 53 yaşlı oğlu ilə, mehmanla küçələrdə qalıb. Və bu küçələrdə qalmağının səbəbkarı kimdir? Ananın dünyaya gətirdiyi, 9 ay bətnində saxladığı qız evladı. Bəzən deyirlər ki, anaların ayağının altı cənnətdir. Mən düşünürəm, belə anaların ayağının altı cənnətdir. Ki, balasının bir sözünə inanaraq, balasına güvənərək 59 yaşlı Elza qızının sözü ilə bu yaşda, 91 yaşda ana və 53 yaşında qardaş kirayələrdə küçədə qalır. Öz halalcı evlərindən qızının vədi ilə ki, ana gəl bu evi sataq, mən sizə həyət evi tikdirəcəyəm, özümü də öz payımı götürüm deyib, aparıb bu ailəni kirayədə saxlayıb. Və düz keçən il, iyun ayından bugünə qədər, iyun ya iyul ayından qızdan əsər əlamət yoxdur. Mənim ruha, gözəl anam, sənin axsaçlarıma qurban olun. Ağlama anam. Allah o qədər böyük Allahdır ki, o səni heç vaxt belə darda qoymaz anam. Bu insanlar həyatlarının son günlərini, son illərini, son aylarını yaşayırlar. Sabah ana dünyadan gedəndən sonra ha gərginən o qəbrin üstündə özünü öldür ki, anam, mənə halallıq ver. Bu qadın halallığı verməyənəcən ömrü boyu yaşasın nə faydası olacaq? Axı bu ana sizi əziyyətlə böyüdür. Niyə? Elza xanım, niyə? Niyə məhz ana bu ahıl yaşında gəlməli idi, bax, bura? Gəlməli idi ki, mənim balam mənə atıb, mən kirayələri də pulum indi, 300 manat pensiya alıram. Onu da yarısını verirəm. Niyə axı, niyə? Sultan Süleymana qalmayan dünya kimə qalacaq, Günay xanım? Yəni, bu haqq qazanmaq, hekimiyyəsini soruşmayın. Yəni, bu ana bu studiyada olmamalı idi bu yaşda. O taliyə o xanımın özünü də gözləyir elə. Onun da evladları, bax, belə edəcəklər. Yəni, bizə yaraşmaz bunu belə. Mənəvi zərbə deyil, təkcə bu. Yəni, bu mənəvi zərbə deyil. Bu, eyni zamanda... Aysel, kimin qulağıma danış? Bu, eyni zamanda, bilirsin nədir, bu anaya, valideynə qarşı hörmətsizlik də deyil. Nə bilim, bu nədirsə, buna bir yeni bir ifadə tapmaq lazımdır. Sözün bittiyi an, sözün bittiyi an. Sözün bittiyi andır və bu həm də bir cinayətdir. Gülxanım ana. Cinayətdir. Mən Tarık bəy, çox üzr istəyirəm. Bu, faktiki olaraq bir cinayət törədilibdir. İndi araşdıracaq hamısını. Və buna görə də cavabını almalıdır mütləq mənim. İnşallah. Buna da nail olacaq. Gülxanım hanım, anam mənim, ağlama qurban olum sənə. Anam, iki evladınız var. Bir Elza, bir də ki, Mehman. Düzdür mü? Övladımı biri rəhmət edib. Allah rəhmət edəsin. İndi bunu ilə yaşayıram. Elə ödədim bunu ilə yaşayırdım. Necə oldu? Haçan Elza gəldi, dedi ki, ana gəl bu evi sataq. Elza deməli, Elza özü kirayədə yaşayırdı, iki uşaqla. Qardaşı dedi ona ki, gəl buranı sataq. Bir zamanda balada... Mehman dedi. Hə, mehman dedi. Bir balada ötik mənim üçün, bir zamanda özün üçün tik, balada öy eləyinə, qalan vaxtı, qalanı özün işləyib eləyərsən. Aha. Hə, eləyək də kiriyədə qalmasın. İki uşağı var. Bu da qardaşın ürəyi ki, bacım uşağının yoldaşından ayrılıb. Əli. Yoldaşından ayrılıb deyə mehman qardaşı deyib ki, ay bacım, kirayələrdə qalma, gəl ana evimizi sataq. İki uşağı var, uşağının birini
anadan olanla kızı 4 günündən saxlamışam 16 yaşına da. Oğlunu da 2 yaşından saxlamışam 16 yaşına da. Anam notariusa getdiniz qol çəkməyə evi satanda? Mənim öyüm torbanın üstündə yoğun yekə uzaq yerlərə gedən torbanın üstündə tikilmişdi. Sənədi yox idi? Sənəsi qoşu da vardı, aldığım adam da var. Aha. Helə yaxşı qoşu idi, qoşumdur, helə mənə yer satdığı yada. Qonşunun nömrəsini vermişsiniz bizim işçilərə? Yox. Qonşu ilə var nömrəsi sizdə qonşunun? Evi saxlan adamın. Bu ailəni tanıyanlar bizə zəng vursunlar, telefon nömrələri görürsünüz. O 8-di nömrəsi, məndə 9-dur, belə öyün nömrəsi. Sənədi qızımız getdi, o qonşudan aldı. Hə, o qonşudan aldı. Və nə əsas, siz propiska idiniz o evə? Qeydiyyatınız var idi? Mənim var, bir də onun qızını salmışdım. Qızı məktəbi qısardı. Və siz oradan çıxmaq üçün geri ərzə verirdiniz, verdiniz, razılıq ərzəsi verdiniz. Heç elə gedməmişəm. Kim sizə çıxartdı evdən? Heç elə gedməmişəm. Ayıb bilmiş, utanmışam elə getdiyim yerlərdən. Ki, qızım mənə belə eləyir. Utanmışam elə. Niyə utanırsan, qurban olun? Əgər o qız utanmayıbsa, səni bu hallara qoyubsa, sənin başıva dönüm, sən niyə utanmalısan? Sənin gözümün yaşına qurban olsun, bax, elə qızların milyonu. Qızın da olsa, amma bir ildə anadan xəbəri yoxdur. Meyman, sən gözəl qardaşsan. Allah sənə ömür versin. Meyman onları saxlayıb. Mehman tuzda işləyir, tuzdur. Tuz tıxırı orada. İki pəncərə verir, mehmanı ayrı, ananı ayrı. Hazırda düz gölündə. Tuz tıxırı orada işləyirdi. Uşaqlar nə istəyirdi, əli nəyə uzadırdı, onu yalır diyorlardı. Telefon aldı, kompüter aldı, nə istəyirdi, onu yalır diyorlardı. Mehman, bax, gəldin bacıya dedin ki, Elza, gəl evimizi sat. Nə vəd elədi sizə ki, nə dedi, bax, nə ilə mi vəd elədi sənə? Heç nə, dedi, tikərəm. Biraz zəhmət olmasa, bəlkə danışar, siz işləyir. Dedi ki, tikərəm sənəsin bir dənə otağı. Dedim, özünsün də bir dənə tikdirəm, daha... Təxmin neçəyə satıldı? 300 manatı verib qalmadı, kvartran. 300 manata qalırdı kvartran. Mən o, demək istəyirəm ki, o tikirən evlərdən birini götürsün, hələ o 300 manatı hələ versin şeydər. Aysa, ipotek verir, düz deyib də, qardır. Siz kvartran pul verin, özən hələ onu versin. Əvvəlin də mən verim də, satıb mənim həyatımı bir yer versin, yarısı. Neçə vaxtı başımızdan xəbəri yoxdur, Mehman? Keçən ilin iyun ayının... Keçən il iyun ayının? İyun. 7-ci aydan, 9 aya yaxındır ki... Gəsirdi bir yöyü tutdu bizi ki, hələ görməmişdi. Dedi, mən də sizi ilə gedib yaşayacaq. Yaxşıydıq. Gətdi, mən yorğan düşəyimi qoyduyorlar. Özümüz də gətirdiyorlar, bir gün də oğlu hələ əsgər gitməmişdi, oğlu qaldı yanında. Ondan sonra bir də gəldi, taxtı oğlunu yapardı. O, oturmuşdu yanında. Elzanın şəkilini verin, Efrem. Hə, apardı, hələ mını ilə də qutardı. Nə özü gəldi, nə bir şey. Özü də o köynə prapsiydi. Hanım, bundan başqa şəkili yox idi Elzanın, bu cavanın da baxdı. Yoxdur, hamısı aparım. Bunları da kəsib tutdum. Əlizadə Elza Fazil qızı, 59 yaşı var, bu çoxdan çəkilən şəkildir. Xırdalanda kirayə qalırlar, onlar da. Onlar da... Amma yerin bilmirsiniz. Ağda qalır, haradasa yerin bilmirsiniz. Bilmirsiniz. Bir oğlu var, əsgərdir. Qızın adı, oğlun adı, nəvələrimizin adı nədir? Biri Salmanzadə... Aytacdır. Aytacdır. Dəniz. Biri də Nərgizdir. Salmanzadə Dəniz. Oğlanın adı Aytacdır. Qızın adı Aytacdır. Qızın adı Dənizdir, oğlanın adı Aytacdır. Oğlanın adı deyir Dənizdir. Oğlanın adı Dənizdir, qızın adı Aytacdır. Biraz icazə versəz haşiyyə çıxın. Uşaqlara da axır vaxtlar bununla bağlı elə adlar qoyurlar, seçmək olmur. Yox, bu çoxdan adlı, uşaqlar böyük uşaqlardır. Dəniz adı biraz. Mən bu xanımı tanıyanlar mütləq də ki, cizgiləri ola bilər, deyişsin. Amma ən azından bu ananın Xırdalandı. Siz Xırdalanda yaşamışsınız da həmçə? Bəli, bəli. Tanıyıblar. Mən bugün Abşeron rayon polis idarəsində bu haqda məlumat verəcəyəm. Mən sizin qızınızı tapacaqım. İki dəfə gedmişəm. Yox, mən özüm eləyəcəyəm bunu. İki dəfə gedmişəm ki, tapın bunu mən. Görsəz, mən görüm, harcaz, mən gedim, danışım, görüm. Öyüm mənim necə oldu? Öyüm, mənim adıma da öyüm, mən dişdirmişəm.
Bunu ne? 10 kızlı yola pratik eləmişəm. Özümün pratikam yoktu sonra. Mənim heç özümün pratikam yoktu. Buna verə deydim. Bu da şikayət. Aa, siz evi saxlandı, pul alanda olmamışsınız da orada? Yox, oradayam. Yanımda eləyir hamısını. Deyir, ötikdirirəm də. Neçə min pul götürdü əlinə? 45 min. 45 min manat? Neçə, bir il bundan qabaq? Bir il bundan qabaq. Bilirsiniz, masazırda sənətsiz evlər. Bu dəqiqə mən sizə deyim, 19 min, 17 min binə safqozda hazır həyətin içində. Həyət evlər. İki otaqlı ev var, tam təmirli misal üçün də. Xırdalanda da var. Xırdalanda da var. Yəni, bunu ala bilərdi. Yəni, bu günləri Elza xanımın elədiyi bir cinayətli dərəduzluqdur. Nə olsun ki, atası anasını? İlk baxışdan, ilk baxışdan təbii ki, cinayətdir. Yəni ki, polis səndə olmasa, biz bunu başqa bir cürə tapacaq bu xanımı. Dedi ki, liya pulunda mən verirdim. Bir, iki ay verdi, sonra vermedi. Dörd ay vermedi. Geldi, keçən dəfə gəlmişdim bura, imkan olmadı sizi görmək. Çıxdım, dedi, mən verirdim. Sonra bir, iki ay vermedi pul. Gündə geldi, öğün yersi ki, pulu verin. Pulu vergin, yoxsa çıxartıb sizi töpürük. Ona görə bura gəldim. Gəldim ki... İndi də borcumuz var evə. Çox. Nə qədər borcumuz var ora? Keçən ay... Qızımızın telefon nömrəsi var sizdə? O, var, gətirməmişik. Heç nə gətirməmişik. Qız var, onda var. İşləmir, zəng vurmuşsunuz, yoxlanmışsınız. Xanım deyir, siz bir zəng vurub yoxlaya bilmirsiniz. Məni qorşu gətirib, məni qorşu gətirib. Orada bizə baxan qız var. Baxan qız var bizə. Onda var telefon. Zəng vurub, onun zəng çatmır önəmdə. Yox, onda var zəng. Polis vurmuşdu. Var sizdə danışdığınız zəng? Deyir, axı var, siz nə edirsiniz işləm? Yox, o qızda var, qızda var. Qız oturub orada, bizi mənə gətirir. Bilirəm, könüllü deyirsiniz, var. Evin sənədi bir adama aid ya. Ayrı qız burada. Hə, qorxu. Hə, sizinlə gələn xanım, aha. Məni gətirir. Doktor, məsələ burasındadır ki, bu ev özü də qeyd elədi nənə. Borunun üzərində tikilib bu su borusunun. Bu su borusunun üzərində tikinti üçün torpaq sahəsi ayrıla bilməz. Buradan da anlaşılan odur ki, sənədsiz torpaq olub, sənədsiz ev olub. Torbanı bağlayırlar, sənəd verirlər. Sənəd verirlər, burada pulumuz olmur. Siz saxladığınız evin yerini bilirsiniz indi harada. Pulumuz olmur, sənəd də arzan düşmür. Evi tanıyırsan Xırdalanda satdığın evi. Hə? Veriş bitən kimi bizim komandamız masazırda. Bizim çəkiliş qruplamız getsin bunların satıldığı evə, çəkiliş eləsinlər, satan adamdan da soruşsunlar, evdə qonşu da var. Müsahibə alsınlar ki, hansı sənətlə qız bu evi bunların icazəsi olsa da satıb və bilməliyik ki, bu ev, biz bilməliyik bu hansı evdir və biz reklamla bağlanırıq, reklamlardan sonra qayıtacaq, amma yeganəni, Elzanı tanıyanlar mütləqdir ki, bizimlə əlaqə saxlasınlar. Reklamlardan sonra buradayıq. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, uzman doktor mama ginekoloq Olcay Turqut, qüsursuz nit korreksiya mərkəzi, Aid Group xaricdə təhsil mərkəzi və Solan Luna reabilitasiya mərkəzinin sponsorluğu ilə ümidlə gəl davam edəcək. Verişimizin baş sponsoru ölkənin tanınmış və peşəkar həkim nevroloqu Yeganə xanım Rəşidovadır. Bütün növ sinir sistemləri xəstəlikləri ilə yanaşı, insult, yuxusuzluq, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depressiya, xroniki yorğunluq sindromu, reflektik sinir xəstəlikləri, panik atak, demans, Parkinson və nevrozların müalicəsini həyata keçirdir. Siz də bu kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, düşünmədən həkim nevroloq Yeganə xanım Rəşidovaya müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 050 354 96 75 055 332 52 46. Amerika Orta Keratologlar Akademiyasının üzvü peşəkar oftalmoloq cərrah Günay xanım Əliyeva ilk dəfə Azərbaycanda miyopiyanın qarşısına alınması üçün linzaların tətbiqini icra elədi. Bir çox balalarımız gecə linzalarından istifadə edərək eynəksiz məktəblərinə də gedirlər. İstənilən yaşda pasiyentlərdə 100% görməni təmin edir. Yeni nəsil eksimer lazerlə və ya Amerika istehsalı olan ağıllı linzaların tətbiqini, çapıqsız, kəsiksiz blefaroplastik əməliyyatını, endoskopik qaş germə, badam göz əməliyyatlarını da uğurla həyata keçirdir. 050 850 85
0500. Sonsuzluğuna bağlı ailenizde problem varsa hiç tereddüt etmeden 9 yıldır Azerbaycan'da faaliyet gösteren uzman doktorumuz Olcay Turgut sonsuzluğa son diyerek kampanyasını devam ettirir. Sonsuzluğun muayelcesi derman dahil 2800 manat teşkil edir. Uzman doktorumuz Olcay Turgut bütün növ kadın hastalıkları yanaşı açık ve kapalı ameliyatları da peşekarcasına hayata geçirdir. Sizin de evinizden evlat sesi gelmirse hiç tereddüt etmeden uzman doktorumuz Olcay Turgut'a müracaat edebilirsiniz. 055-462-0171 Güsursuz İnkarlekse Merkezi'nde logopediler, kekeleme mütexessisleri, psikologlar, refleksologlar, İran'dan davet olmuş duyu bütünleme mütexessisleri, hariciden getirilmiş aparat ve testlerinin kömeğiyle autizm, cerebral iflic, Down sindromu, psikoloji ve nit inkişafı lengimesi kimi diagnozların muhalecesini hayata geçirdir. Zifiktolog logoped Esmira Gafar ve pasiyentleri özü kabul ederek onlara ferdi programlar tətbiq edir. Gençlik filialı 055-485-7525, Sumqayıt filialı 050-288-32-32 ve Biləcəri filialı 070-485-7525. Aid Group dünyanın en büyük xaricdə təhsil şirkətidir. Aid Group artık dünyanın 16 ölkəsində fəaliyyət göstərir. Azərbaycan, Amerika, Kanada, Özbəkistan, Türkiyə, Dubai, Rusiya vs. Yalnız atestatınız varsa, xarici dil biliyiniz yoxdursa, xaricdə təhsil alıb ölkəmizə dönən, kariyeri həyatında uğur qazanan tələbələrimizdən biri olmaq istəyirsinizsə, Aid Group'a müraciət edə bilərsiniz. Sol and Luna Rehabilitasiya Mərkəzinin peşəkar heyəti asılılıqdan əziyyət çəkən pasiyentin psixi, fiziki və uşaqlıq travmalarını araşdıraraq onlara özəl proqramlar tərtib edir. Həm fərdi, həm də qrup şəklində keçirilən terapiyalar zamanı şəxsin anonimliyi 100% qorunur. Kursu bitirdikdən sonra isə şəxs işlə təmin olunur. Siz də ilk öncə özünüzə, daha sonra ailənizə və sevdiklərinizə yararlı insan olmaq üçün Sol and Luna Rehabilitasiya Mərkəzini seçin. Ünvan Novxanı, əlaqə nömrəsi 055-838-1575 050-838-1575 Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu Oftalmoloq cərrah Günay Əliyeva Uzman doktor mamaginekoloq Olcay Turgut Qüsursuz Nit Korreksiya Mərkəzi Aid Group Xaricdə Təhsil Mərkəzi və Sol and Luna Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edir. Gəl, nevroloq Yeganə Rəşidovanın kömək əli uzatdığı 35 yaşlı Vüsalın evinə yollandı. Bu hadisə öncə də olmuşdu mu? Olmuşdu, ağır, tez durdum. Qəfildən durduğu yerdə. Var idi, əsəbi idi çox. Təfərrüatlar az sonra ümidlə gəldi. Kadrlarda gördüğümüz şəxs Bəylarov Vüsal 35 yaşında Binə Safxozda yaşayır və ailəlidir, iki evladı var. Əli 4 yaşında, bir də Rüqəyyə 9 yaşında. 2 ay qabaq durduq yerdə ayaqları tutulub, həkimlər düzələcəklərini desə də 2 aydır yataqdadır. Yeganə xan, necə oldu ki, Vüsala görə sizə müraciət edirlər və siz ayın 18-i səhv etməmişsiniz, 17-si durub olaraq getdiniz axşamda? Deməli, bir dənə bir xəstənin anasını sağaltmışdım. Bir adam o məndən xahiş etdi ki, Yeganə xan bir xəstə var, ona baxmaq lazımdır. Yəni mən də getdim. Yəni ki baxıb pul qazanacağam deyə de, belə zarafat yana da desəm. Yəni içəri girdim, inandırım sizi, xəstəni görən zaman sanki elə bir ki, o ailə durumunu və xəstənin hansı xəstəliyə düçar olmasını görüb, elə bir ki, sanki dünya qaraldı ki, bunlar bu durumda, bu vəziyyətdə necə çıxacaqlar. Yəni çox görmən belə ilkin baxışdan bildim ki, xəstədə insultdur. Və burada da bir hardasa poliklinikada, hardasa bir müayinədən keçmişdilər və ona uyğun da müalicə gedirdi. Amma burada həqiqətən yəni bir 35 yaşında bir adamın insult olması və orada insultun risk faktorları var da, artıq çəki, az hərəkətlik, yəni xolesterin fraksiyalarının çox olması, irsi faktor. Bunların heç biri bunda yox idi. Belə deyək, mən birinci düşündüm ki, o irsi faktor, insultun faktorlarından biri də səyirici aritmiyadır, ürək problemi. Yəni bunu mən düşündüm ki, çox güman ki, burada səyirici aritmiya olub, o da gedir bir tromb verir insult. Və bunların da geniş bir müayinə metodları vardır ki, yəni bildim ki, bu ailənin ona imkanı yoxdur. Bəlkə də indi mən demirəm, sığorta sistemi tam oturmayıbsa da, onlar sığortaya vaxtına müraciət etməyiblər, amma indi də sığortaya müraciət olunsa bir uzun bir vaxt keçəcək.
Ve mən orada artıq düşün... Vay, Allah eləməsin bu ölkədə kimsə xəstələnsin. İcbari sığortanı devlət deyib 90 manatdır. O qədər yoxlayırlar ki, ideal bir problem olmayan adam axtarırlar ki, onu sığortalasınlar ki, bilsinlər ki, sığorta, azda sığorta var, oranın canından pul çıxır edə bilər. Bu cəmatın pulu da məndən alırsan, oradan alırsan, turizm səyahəti üçün alırsan, aləmi yığırsan ora, niyə sopulları, maşın vururlar. Aylarla gözləyirlər ki, maşın pulu sığorta versin. Qabaqdan kasko sığortası edirlər. Bu bursu burdan edir. İndi bir ad 90 manat deyib devlət icbari sığorta. Bunu da insanlara o qədər əziyyətlə verirlər ki, insanlar üçün sığortaya da getmək istəmir. Biz haçan başqa ölkələr kimi rahat olacaq, cibimizdə bu sığorta olacaq ki, biz bilək ki, biz öləndə, maşın bizi vıranda, bizim kaşokumuzun içindən sığorta çıxacaq və biz o xəstəxanaya gedə biləcəyik. Haçan bu olacaq bizdə? Haçan? İnsanlarda bilirsiniz artıq bu kimi məsələlərdə inamsızlıq yaranır, etibarsızlıq yaranır. İnamsızlıq olar çünki orada oturanlar nə bilirlər ki, güya ki. Sığortanı ödəmə özü də icbari sığortadır. Bunu sənə ödətdirirlər. Sən həyatının müəyyən bir hissəsində qazanırsan. İndi gücü veriblər Azər Lotereyaya. Bütün insanlar evini satsın, lotereya oynasınlar. Azər Lotereyaya ölkənin ən güvənilən yeri sayılıb güya ki bunlar. İnanmıram mən. Vur öldürməmə inanmıram ora. Nəyəcə Azər Lotereyaya? Mən düşünürəm ki, Azərbaycanda keçirilən heç bir mərc oyunları şəffaf deyil. Mən inanmıram, indi məni vurub öldürsünlər. Mən Amerikada Azərbaycanlı görmüşəm ki, 1 milyon dollar odur bu. Düzdür, 3 deyil, veriblər. Amma mən inanmıram da. Ona qalanda bu da bizim dərdli yerimizdə, Tariq bəy. Yəni bu da bir qumarın bir növüdür. İnsanları məcbur evdə Azərbaycanda qumar yasaqdır. Və bu gün müxtəlif o belə deyək də topazdır, nədir? Müxtəlif qumar atlar mərkəzləri var. Atlar çəkməyində, yo, atlar çəkməyində. Mərc oyunları mərkəzləri var. Onların səsini alın atlarını. Həmin o mərc oyunları mərkəzlərində bilirsiniz nə qədər insanların övladları gəlirlər. Mən müğənni tanıyır ki, bədbəxt elədi o mərc oyunları. Borc altına girirlər, intihar eləyirlər. Yəni bu lotereya da elə onun bir tayıdır da. İndi lotereya ilə girirlər cəmaatı millətlə. Rövşən bəy, mən müğənni tanıyırdım. Biz gedirdik Şadlıq evlərində otururduq. O mərc oyunları yeri işlədənlər bir üstü ayrı-ayrı adamlar olur. Gəlirdilər, bilirdilər, şəkil qoymuşuq toydan. Gəlirdilər, deyirdilər ki, fakirlər pul borcludur mərc oyunları. Cəmaatın evini dağıtdınız, evini yıxdınız cəmaatın. Necə də o pulları yiyirsiniz, necə də burnunuzdan gəlmir o pullar. Mənim bir tanıdığım ailə var idi. Gedirlər, bir dənə lisensiyalılar, ölkənin ən güvənli, mən güvənmirəm. Güvənmirəm də, vur öldür məni, güvənmirəm. Güvənmirəm sənə. Necə oldu? Bakıda heç kim udmadı, rayonda bir dənə yazıq getdi, 250 min pul otdu. Bay dedi, Bəxtəvər ölkəsinin başında 250 min otdu, sən də verdin onu. Bütün saytlara da 100 manatdan 50 manatda reklam verirlər, hamısı onları paylaşır. Cəmaat deyilə bilir ki, bu gündəm deyiblər, pulla özlərini reklam edirlər. Mən inanmıram Azər Lotereyaya, vurub öldürsün mənim. Adam bilirsiniz, təəssüf eləyir. Yəni bu boyda insanlar deyir ki, məsələn, müəyyən bir qism insan var ki, sosial həyatın belə filan başa düşürük. Çətin həyat tərzi sürənlər də var. Amma onların biz əksəriyyətini lotereya butkalarının köklərinin qabağında görürük. İşləri, gücləri ancaq... Yazıq gedir 10 manat üçün 50 qəpiyə bir poz qazın. 50 qəpiyə nə verəsiz ona? Maksimum 50 qəpiyə də dalaqa. 10 manat xərcdir 50 qəpiyə. İndi kişiləri qoyaq bir qırağa. İndi baxsın, xanımlar gedirlər, dururlar orada lotereya pozu. Siz bir dəqiqə milyoner olmayacaqsınız. Siz çünki onlar kimi ağıllı deyirsiniz, gəliblər cəmaata bəla salıb, poz qazan. Milyardlar, milyonlar qazanırlar, cəmaata 100 min, 200 min pul xərcləyir ümumi ölkə. Axırıncı səhət burnunu verir. Biz ağılsın, 10 manat verin, milyon qazanacaq. Bir yaxınları birini gördü, 5 min manat pul xərcləyir. Bəli, bəli. Gedib 5-10 min manatı qazanmadı. 5 min eyi ondan qazanıb, 1000 manat da qazanmayıb. Və onlar sizə o havaya oturublar orada, milyonlar qazanırlar. Az qalırlar da ölkənin ən güvənilir. Ölkədə yox, dünyada ən güvənilir Allahdır. İndi söhbət lotereyaya inanacaq, bilməmişdim. Evimi satıb lotereyaya alaram ki, milyonçu olum. Söhbət indi burada məcburi sığortadan qaynaqlanır. Bəli, ona da inanmırlar cəmaat. Bəli, niyə inanmayacaq da? Gedirlər məsəl üçün müəyyən xəstəxanalardır filandır, gedirlər orada. Oradakı növbələri görəndə adam dəhşətə gəlir. Biri düşür növbəyə, biri düşə bilmir, biri növbədə ürəyi gedir. Ay balam, bu nə deməkdir? Ya bunu... Elə ona görə də növbəti qurban bizim bu xəstə olacaqdı. Şükürlər olsun ki, yəni, Tolik, həqiqətən oradan çıxanda, mən bilirsiniz necə, biri var adam sözü belə çəkinə-çəkinə deyə, bax, Allahın dostun səmimi deyim, yəni mən buradan sizdən asılacaq bir şey yoxdur. Orada sanki mən sizə güvənərək belə bir sanki şey kimi gəldim də, biri var ki, adam qısla-qısla gələ, biri var içəri girdim, öz müdiriyyətimizə müraciət etdim. Sanki düşünürdüm ki, bunlar etiraz etsələr də, mən yəni verilişə deyəcəm sizə bir müraciət edəcəyik, axır ki, bir xəstəxana bizi necə deyərlər, öz qoyuna çəkəcək. Çox sağ
sağ olsun, təşəkkür edirəm. Tədris cərrahiyyə klinikası olaraq onlar bütün məsrəfləri öz üzərinə götürdülər. Xəstəni bütün, yəni müasir formada, yəni son protokola uyğun nə müayinə metodları var idi, hamısından keçirdi və xəstədə böyük bir sahədə geniş gəlin biz sürücə baxaq. İşemik insult var idi. Gəlin ilk dəfə biz Vüsal'ın evinə getdik və gəlin görək Vüsal'ın yaşayışı, onun özü haqqında dediklərinə baxaq. Ümidlə gəl, nevroloq Yeganə Rəşidovanın köməyə əl uzatdığı 35 yaşlı Vüsal'ın evinə yollandı. Neçə vaxtdır Vüsal bu vəziyyətə düşmüsün? Ay, yarım iki aylar. Oturduğum yerdə qollum, ayağım kəsildi, kəsildi. Halsız oldum, əlim qolum qurudu. Birdən birə beynim qurudu. Bundan əvvəl baş verir? 5-6 aylarından qabaq olub. Olub, hə? Müalicə eləmişdin onda? Yüngülvarı oldu, keçdi getdi. Dərmişəm həkimlərin 3 kursu müalicə yazdı, xeyri olmadı. Qalıb yerdə, əsəbi idi çox. Əvvəl nə işləyib xan? Əvvəl heç nə, elə fəhləri orta burada. İndi ailəyə kim baxır? Mən, heç kim baxan yox. Arda işləyirsiniz? Mən elə qadimə fəhlə orada burada. Elə orada girəm və 10 manat burada ev təmizdə nə bilim nə. Sadaladınız insultun səbəblərini və bu səbəblərdən genetik və s. və ilaq səbəblər mənə maraqlıdır. Dediniz ki, bu səbəblərin heç biri Vüsalda olmayıb. 35 yaşında bir gəncin insult keçirməyinə səbəb nədir? Əsəb! Mən onu xəstəxanaya gətirən zaman, xəstəxanaya gətirməyə daha çox düşünən zaman mən orada düşünürdüm səyirici aritmiya. Çünki burada az hərəkətlik yox idi, artıq çəki yox idi. Düşünürdüm, belə bir durumda olan bir ailədə xolesterin yəqin ki, yüksək olmayacaq, şəkər meyli yox idi. Bir dənə orada düşündüyüm səhrici aritmiya idi. O da səhrici aritmiya da çıxmadı, ona qədər anası gil deməmişdi. Bunların sonra bir də, insanın o bədbəxtçiliyi gələndə birdən gəlir. Bunların bir ailə torpaq məsələsi var imiş, əllərindən alıblar, bibi, əmi. Çox xahiş elədik Könül xanımla ki, bəlkə biz müraciət edək, Şəfqə xanım bizim yəni çox kömək edər. Oğlan qəti icazə vermədi, onun üçün deyirlər ki, kasıb mərd olar. Yəni belə bir problemləri olub, təzik qalxıb, təzik fonunda olubdur. Əsəl o cür gərginlik keçirən bir adam 240-a qalxıbmış gecə. Yəni o təzik fonunda da aydın bəli, ola bilər. Əslində Tarık bəy, mən sualı məqsəd yönlü şəkildə verdim. Təbii ki, o ailənin sosial vəziyyətini çox gərgin, inandırım sizi. Heç bir sosial adamda o sual yaranır Yeganə xanım. 35 yaşında bir gənc niyə o vəziyyətə düşməlidir? Burada sosial problemlərdir. Bir adam Tarık bəy dərəsi ara baxır. Valla, mən yalandan çıxıb statistikanı göstərməklə ki, mən artıq o dərinə 100 min insan müraciət elədi və biz onun 300-ünü cəmi işlətdik. Yəni bunlar niyə bax, bu qurumlar niyə yaradılır dövlət tərəfindən? Gülün statistikanı səbəbini deyim sizə. Zahar bəy, orada bəs mən nədən inandırım tutulmuşdum. Da, belə bilsiz xəstənin durumunu müayinə edirdim, sanki beynimdə bir sual var idi. Yaxşı, bu xəstələndi, 35 yaşı var, balalarına baxırsan gül balalar. Yəni bundan sonra nə olacaq? Bunlar, bu adam bir, onsuz da zaman bunun tərsi nə işləyir, əksinə işləyir. Yəni biraz da keçsə artıq hələ onlar fərqinə varmırdılar ki, bu xəstəlik düşünür ki, sanki ayağı sınıb, birazdan yeriyəcək. Amma ki bu adam demək olar ki, şikəstdir də. Kim baxacaq bu iki uşağa? Kim? Onun anaya başa baxan qulluq eləyən yaşlıdır, vaxtıdır. Hansı ki sosial üzr istəyirəm. Bu bilirsiniz hardan qaynaqlanır. Bax çox üzr istəyirəm, biraz açıq danışacağam. Problem bu günləri baxın, Azərbaycanda bəlkə 4 milyondan yuxarı əhali var, rəsmi, qeyri-rəsmi. Azərbaycanda? Üzr istəyirəm, Bakıda çox üzr istəyirəm. Azərbaycan əhalisinin böyük bir qismi Bakıda yaşayır və şəhərlərdə yaşayır. Əksəriyyətinə baxsaz, əksəriyyəti hansısa bölgələrdən, kəndlərdən, rayonlardandır. Hamısı Bakıya iş üçün üz tutur. Çünki bölgələrdə iş yoxdur. Və kənd təsərrüfatı ilə məşğul ola bilmir insanlar. Kənd təsərrüfatı ilə məşğul olmaq üçün problemlər çoxdur. Bunlar əslində mənim öz fikirlərim deyil, dəfələrlə deyilir. Bunlar əkin sahələri, örüş torpaqları satılıb.
bələdiyyələr tərəfindən, əkin sahələri satılıb, örüş torpaqları satılıb, susuzluq, su qıtlığı var, hansı ki suvarılma, ərazilər suvarılmalıdır. Bundan sonra əkib becərmək üçün müəyyən bir vəsait lazımdır, əkib becərə bilmirlər və nəticədə hansısa işbazlara görə bugün biz Bakıda pomidorun kilosunu 4 manata alırıq, hansı ki sahələrdən, tarlalardan 40 köpəyə, 40 qəpiyə sata bilmirlər. Bu problemlərdir. Bəzi icra başçıları, vəzifəyə təyin olunan kimi özləri üçün bir biznes biznes yox, özləri üçün bir filan o rayonu bir şah devri kimi görürlər. Gördünüz də tutmuşları, o bir alim paşa var idi, oxuyurdu. Laçın, Can Laçın, Şəmkirin, Şəmkirin icra başı. Dəvə firması açmışdı, dəvə saxlayırdı orada. Nə bilmirəm. Onlar təyin yəni, olunanda. Əgər bir adam bəli. Mən bugün desəm ki, özlərimi mənim bir evim var, mənim bir 500 min, 300 min, 200 min pulum var. Mən bir rayonda ferma edib orada malqara saxlamaq istəyir, mənə deyəcəklər olmaz. Amma bu icra bəzi icra başlar. Gedən kimi lazım olan bütün yerlərə əl qoyurlar. Bir qohumu gəlir orada başlayır, orada işlətməyə, onu və cəmaat ona görə Bakıya gəlir. Rayonlarımızda bu qədər cənab prezidentimiz gedir, yerlər açılır, müəssisələr açılır, zavodlar açılır, fabrik açılır. Nə oldu? Mən baxın, mən keçən il qışda, dekabr ayında getdim Şabrana. Şabranda yeni bir otel açılıb. Çox gözəl bir oteldir və ən azı Şabran əhalisinin içində 200-300 nəfər, 200 nəfər adam orada işləyir. Bu nə gözəldir. Orada çamaşırxanada işləyirlər, təmizliyici işləyirlər, bağban. Yəni kənd cəmaatı. Amma bizdə elə bir ki, bir icra başlayıb, öndə hamıya aiddir. Gedən kimi qohum əqrəbəsini yığır, aparır ora. O deyək bu xarici maşınlarla dolur ora, öz qohumunu qoyur orada bir dənə ya firma açır, ya parniklər açır və kənd cəmaatı, öz cəmaatları qalır qıraqda. Yalnız bir dənə biləndə ki, bu yaxınlarda gördüyü də, Allah bizim ölkə başlığımıza can sağlığı versin. Neftçalada gördünüz, bir, əgər biz bilirik ki, bu rayonun, bu Neftçalada iqtisadi potensialı var. İqtisadiyyatı qoyun qalab, bunun gəliri balıqdandır. Buranın icra başçısı mütləq burada yetişdirilən, burada satılan, ixrac olunan, idxal olunan balıqların adlarını da belə düz bilməlidir. Bizim cənab prezidentimiz o qədər mükəmməl hər şeydən başa çıxır ki, heç yadından çıxmaz. Bir yerə gedmişdi hansısa bir rayona, orada xəritə qoymuşlar, demişdi bu nə səhv xəritədir burada qoyulub, bunu yığışdırın. Və burada da iki dəfə balıqların adlarını səhv. Yəni gəlin alqışlayaq da oradan ölkə başçımız var. Ölkə başçımız bizim bugün meydan oxuyur, bütün özünü göstərir bu diplomla gəzən bu cavanlar var. Ha, deyirlər ki, biz Oxfordda bitirmişik, nəm orada bitirmişik, burada bitirmişik. Bilmək lazımdır, quyuya su tökməklə sulu olmur. Və bugün mən düşünürəm ki, bu insanlar rayonuna niyə gəlməlidir? Rayonda işlər benim yoxdur. Rayonda bugünləri mənə Gəncədən yazılır ki, Gəncədə park, nə bilim, püskünə qalıb, ağaclara baxılmır, nə bilim nə. Bu Gəncə 7-8 il bundan qabaq, valla mən deyəcəyim kimi xoşuna gəlir ki, Elmar Vəliyevin vaxtında Gəncə bir üstü çiçəklənmişdi. Elmar Vəliyev o Gəncəni bir üstü eləmişdi. Gəncə bilirsiniz nə idi? Ən böyük tədbirlər Gəncədə keçirilirdi. İndi cəmaat deyir ki, Gəncə deyir, püskünə qalıb, nə yollar, obrusu belə olub, obrusu belə. Yəni, nədir bu, nədir? Axı, ölkə başlığımız hər il bu qədər pullar ayırır axı. Niyə gedib oturursunuz ki, insanlar Gəncədə bağban mı yoxdur işə götürməyə orada? Həmin ayrılan pullar təəssüf ki, təyinatı üzrə xərclənmir. Ciblərə gedir, dəcə etiraf edir. Təyinatı üzrə xərclənmir. Şəxsi ciblərə gedir, harılanmış məmurların ciblərinə gedir. Bu ailənin problemi. Baxın, mən bələdiyyə üzvü olmuşam. Mən 5 il bələdiyyə üzvü olmuşam. Binəqədir, ən Binəqədi bələdiyyəsinin 5 il üzvü olmuşam. Bələdiyyələr torpaq satmaqla məşğul olur. İcazə verin deyim. Bu günləri artıq satılası torpaq da yoxdur. Və cənab prezident, Və cənab prezidentin müvafiq fərmanı ilə Bakı şəhər bələdiyyələrinin ümumiyyətlə torpaq satması qadağan olunub. İcazə verin deyim, dövlət tərəfindən hər il bələdiyyələrə, ərazisinə, əhalisinə görə dotasiya ayrılır. Dotasiya nədir? Dotasiyanın təyinatı ondan ibarət ki, əvəzi qaytarılmadan, yəni dövlət verir, deyir qaytarma. Dövlətdən asıllıq yükünü azaltmaq üçün bələdiyyə verilir ki, get həmin bələdiyyə, misal üçün 100 min dotat sayırdım, get həmin 100 minə, nə bilim, hansısa bir fəaliyyət sahəsi aç, çörək seximi, avtobus marşrut xəttimi və s. və ilaxır və yükü azalt dövlətdən və həmin gəlirlə başda İndi onu inəyəcək, bələdiyyə onlar nə edir? Bələdiyyə gedir, təyinatı üzrə xərcləmir, mən təəssüf hissi ilə bunu deməliyəm, gedir harasa asfalt çəkir, silir dotasiyanı ki, xərclədim ora. Nə bilim, abadlığa xərcləyir, abadlıq da lazımdır, tamam, razıyam.
abadlaşmalıdır hər bir kənddə, şəhərdə, qəsəbədə. Amma dotasiya təyinatı üzrə xərcləməli. Çörək sexi açsa bir 10 nəfər işçisi olar, avtobus marşrutu açsa bir 20 işçisi olar və əhalinin... Məsələ də ondadır. Çünki bələdiyyə üzvləri var, bələdiyyə əməkdaşları var ki, dotasiyanın nə olduğunu bilmir, təyinatın bilmir. İşlədə bilər kimisi, öz qohumlarına da... Bir dəkə üzr istəyir, indi torpaqlar kim satıcıyı bəs? İndi bələdiyyə satırıq üçün... Biz bələdiyyənin işini... Yarın torpaq satılası. Hala satılacaq? Mən deyirəm, bəs bir yağları boş yer edemədim. Qardaş, örüş torpaqları satılıb. Örüş torpaq bilirsiniz hər kəndin əhalisi və ərazisinə uyğun olaraq örüş torpağı. Bu günləri gəl-gedək hansı kənddə örüş torpağı saxlanılıb? Bələdiyyə tərəfindən satılıb. Bir abıçılıq. Yeganə xanım, biz indi obrisi kadrda göstərəcəyik ki, necə bizim komanda getirə lazımdır. Biz, çünki şad xəbərimiz də var bu oğlanla bağlı. Gözlənilmədiyimiz bir şad xəbər oldu. Bunu da göstərəcəyik. Amma gəlin keçək bizim bu şikayətçimizə. Siz davam edəcəksiniz. Mən birinizdən davam edəcəyiz bunu. Gülxanım xanım, qızımız Elza ilə biz telefonla danışdıq, siz də eşitdiniz. Qızımızın iddiasına görə sizin o evdə heç bir əziyyətimiz, pulumuz, haqqımız yoxdur. Torpaq sizin olub, torpağın üstündə qızımız ev tikib və qızım da deyib ki, mən bu evi satıram, ev alacaqam, sizə də özümə də, amma o evi evlatlarımın adına keçirdəcəyəm. Sizin də nə qədər Allah ömür veribsə orada yaşaya bilərsiniz. O demir. Mən demişəm, satışınən bir dənə otaq bizi üçün alır, bir dənə özün üçün. O özü də afristdir, mən danışmaq istəyəm. Yox, gəlin bacım, baxın, belə deyil. Orada sizlər arkaman deyirsiniz, burada afrist deyirsiniz. Gəlin bunları yaşayın, mənim. Siz türmədə niyə yatmışsınız, birinci onu deyin. Mən türmədə. Avariya üstündə yatmışam, dağba üstündə yatmışam. Sizin dörd otaqlı eviniz olub. Özünüz tikmişsiniz? Yox. Kim tikib? Anamın olub, evin kişiyi ilə mən olmuşam. Bəli? Evin kiçiyi ilə mən olmuşam. Yox, evin kiçiyinin, böyüyünün, baxın, vələsəliyə heç kimin adiyyəti yoxdur. Hamısının öyü olub, o da qalın mənim. Yox, yox, ana payı, baxın, mənim atam dünyasını deyişdi, mənim atamın evinin şadiyyətim yox idi. Mən vələsə kimi çıxdım sistemdə ki, vələsə var. Evin kiçiyi siz böyüyüsünüz, bacı sağdırsa, ana da sağdırsa, o başqa məsələ, o böləndə anlayıb. Məcburi payı yedilər. Amma bir söz deyin mənə, siz dörd otaqlı evinizi türmədə olanda sattılar. Neyinədilər bu pula? Bir-bir danışın, bir-bir. Yox. Qoyun ana danışın. Ərə getdi, toyxana ilə getdi evə. Ərinin öyü yox idi, naxtmanlı idi. Ərinin evi yox idi. Hə, yox idi. Gəldi, bir otaq verdim onlara, oturdular. Sonra başladı mənlə ki, sat mənim payımı ver, sat mənim payımı ver. Belə gəldim, əsəbləndim. Gündə gedirdik qohum ağrıbəmə ki, gəlin cəlbizə deyin, öyü satsın, mənim payımı versin. Axır satdım, yarısını verdim buna, dedim, gəl, öyü çəksin özün üçün. Bu mehman evi, dörd otaqlı evi. Bu da mənim payımı. Mən özüm almışam, istəyib özüm almışam öyü. Aha, o dörd otaqlı mı? Dörd otaqlı. Onu satdı, o sizin eviydi. Hə. Verdiniz, onun payını verdiniz üçün, getdi. Hə. Və nə deyir ki, mən ev tikmişəm? Aha, sonra nə oldu? Hə. Sonra mən də getdim, masadırdan iki otaq aldım özüm üçün. Bu türmədə idi. İki otaq aldım özüm üçün, yoldaşım da sağdı. Yoldaşım orada öldü, bu türmədə. Oğlum da bu biri öcə öldü. Necə deyərlər, Allah rəhmət eləsin hamının ölçünə, onlara da. Qaldım tək. Bu dedi ki, ay ana, filan kəs yer satır, 42 oldu. 42 sotuq. 42 sot. Gəl, onu övü sat, onu al. Gedək, ödikdirək. Hə. Mən də satdım onu 3600-ə, bilməm, 700-ə. Belə də almışdım. Hə. Satdım, o pul nələ, o ödə, o torpağın pulunu o ödə verdim, o satan adama torpağı aldım. 1500 manatı. 1200-ə. Bəs qızımız niyə deyir ki, onu mən almışam, məndə kağız var? 42 sot olmaz, 42 sot bilirsən. Deyirəm indi, gəlib çatak yamam. O yandan məni göstərib, bir yandan yox. Hə. Sonra... Yox, ya məni göstərməyin, ya da göstərmələr biz bir yerdə. Buyurun, anam, davam edin. Hə, 1200-də aldım o torfağı. Köçümü gətirdilər masadıra. O öyüdən, öyü verdim alana. 3600-də. 1200 elə o öyü satılan kimi verdim, torpağı aldım, gətirdim masadıra,
Qalbı heçim yox, təkəm də torşağın kağıdı qaldı mı bu qızda? Qızınızda? Hə, 43 il olur. Neçə il bundan qabaq olub bu? 2004-cü ildir bilmem. Maşallah 19 il bundan qabaq. Qız da zirək qız olub ha. Hə. Zirək qızınmış. Sən indi baxırsınız bizə, bilirəm çox zirək olmuşsunuz ki, deyirsiniz ki, mənim anam aferistkadır, çıxıb ora. Bir adam 91 yaşında anasından aferistka necə deyir? Onu deyəndən artıq hər şey gözləmək olur. Mən dayı özü deyir, onlar kimdir ki onlar mənim? Mən deyir, onları deyir, kiraya saxlayıram. Pullarını da verirəm, yalan danışırlar. Deyir, narkomandır qardaşım. Evin torpağın narkomanlığa bir şey ağlınızdan çıxardın ki, narkomandı, oğrudu, nə bu, sizə heç bir şey verməyəcək ki, kimsə sizə əcəb eləyib satıb onu qoymuşsunuz. Narkomandı canı sağ olsun, Azərbaycanlıdır. Əvvəl olub narkoman, indi deyir ki, verirəm ona vəkil, verərsiniz məhkəməyə. Burada nə var ki? Siz seçimdə istəyirdiniz, kasırda bunu qoymuşsunuz, o qədər düzdür. Bənənci avladmağı öyle bir kəm tutulub. Tutulub bir dəfə baxırız. Üçür verdi. Ha, tutulub, üç il. Ha, uşaqlarına mən baxdım bununla. Üç il yatıb bacımız. İki ilin yatdı. Bahirə danışdı, sizin haqqınıza gedə bilin bacımız. İki ilin yatdı, bir ilin... Nə ilə bağlı yatmış? Bir martıl düzəltdim, bu da dələduzluqla yatdı. Bir dələduzluqla. Ha, də belə şeyinə. Belə şeyinə, bu deyilə, mən sizə yaxşı vəkil verərəm. Bir, bunun qızılları getdi, mən də min martıl düzəltdim, bir il çıxartdım bunu. Çünki uşaqlar var da, uşaqların da mən böyüdüm. Qız da böyüdü, bir tane kızın qorxusunda. Mən profesor bilmirəm, bu mənim öz düşmənim olur. Mən bir söz soruşuram. Ananın böyüklüyünə baxın, ananın böyüklüyünə baxın. Bir dəqiqə, yox, bir söz deyin. Gör, kızınız adına gedirmə çox demir. Deyən, deyən, mənim bir dəqiqə, bir sən, mənim oğlum əskərliyidədir. Əskərliyi bütün Azərbaycanda 18 yaşına çatmış oğlanların vətənimə borcudur. Borcu. Siz əskər oğul göndərmişsiniz deyə anılı şüşədə qalmalıdır. Bu arada deyilib ki, bu sizə nə haqq verir ki, əskər doğulub? Bu təzə çıxdı indi. Bir söz demək olmur, deyir, oğlum əskərliyidədir. 91 yaşında. Sən əskərliyidə doğulun, 91 yaşında ana küçədə qalmalıdır. Ona küçədə qalar, 91 yaşında. Özü sizin özünüzün cinayəti olub, türmədə yatmırsınız. Deyirsiniz ki, o narkomandır. Özünüzün üstündə dələduzluqla bir şey var, təzədən araşdıracaq. Ona görə mən o qadının səsini eşidə bilmirəm. Buna narkoman deyə bilmirsiniz ki, bu deyəcək sizə. Buyur, bir dənə gəlib otursa burada, o qədər arvadlar zəng vuracaq ki, hələ bir ikisi gəlir. Anı mənə vuran yox, ya da vuran var. Gəlir, gedir üstümə ki, onun borcu var. Deyir ki, bütün cəmaat deyir, onları pisləyir ki, bu Ezanı tanıyanlar, bak, bu qardaşı tanıyanlar bizə zəng vurun. Ya da orada oturanlar bir, qulağımda var kimsə? Zəng vuran var bu ailəyə görə? Niyə yoxdur, yoxdur, bir nömrə yazılır, ola bilməz olmasın. Bir dənə şövkət arvad var, ona borcu vardı, getdim bankdan pul götürdüm, buna vermirdilər. Onu da işləyirdim mən. 2000 götürdüm, verdim, dedim, gəl aparı verin. Hələ indi də onu proses edirəm, bunun pensiyasından, biraz ondan qovmadım. Türmədən çıxartdınız? Yox, yox. Arvada borcu vardı. 3600 verdi. Tezədən deyə qaldınız küçədə indi. Tiyan Mehman danışmayın. Buyurun. Adam tapa bilmədi bizi ürədilər. 3600 iki uşağı qalıb yanımda saxlayıram. Əvvəldən mən saxlamışam ha. İndi gətirdim mən pensiya girişkəmi verdim. O kimdən ki borc almışdı ona. Getdim şeydə o Sumqayıtdan nasıl olsun nədir? O sözü tapa bilmirəm Tolqaya deyəndə. Asan xidmət? Ha, asan xidmətdə qeyd elədilər, yazılı surətdə verdim arvada, arvad inandı, o borcu yazdı. Aha. Verdim ona 3600 çıxdılar, sonra tez çəkilişkəmi getdim arvadan aldım. Ondan sonra... Ha, o da tuturdu, pensiyasını verdi ona, mən onda duzlu işləyirdim. Dedim mən dolandıraram. İndi bilirsiniz də necə, necədir də? Knişkolu ver, mən dolandıraram. Axır, hər şey necədir? Durza qışda gəldim, yıxırdım suya. Suyum süzdə qışda, mənim uşaqların hamının borcunu verdim. Vəkilin də borcunu verdim, o birisinin də borcunu verdim. İndi deyir ki, narkomandıdır o qardaşım. Gör, indi mənim başıma nə oynar? İndi deyir, narkomandıdır qardaşım. Hamısı mənim ayağıma görə, o da ayağım bələ olan. Deyir, hər şey deyən onun arvadıdır, deyir. Arda ayağımıza nə olub əgər? Özü ad qoyub, ələ salır indi ikisimizi, anasını da mənə də. Narkuşa ilə Markuşa, ad qoyub bizə. Hə, bunun ayağı operasiya oldu, yıxılmışdı. Bir dənə pul yiyib, indi bəlkə mən ələ bilirəm. İstəyir ki, necə başını ələsin. 17-ci ildə. Mən ölümün gözləyir, Tolik. O ölümsə gün olacaq, siz varsınız da. Bu istəyir ki, bu ölsün. Bəlkə mən 5 il yaşayacağım. Mən də qalım küçədə. Türk məsəlidir deyəsən, hansı odunun üstünə, hansı çırpılarda olacaq, onu bilmək olmaz. Bacımızın da 59 yaşı var, o qədər deyəni. Yəni, heç kim bilmək olmaz. Oxumuşdu, onu mən oxutdurmuşam. Bir kərə gəlib deyilmədi. Anam, bak, kızımız deyir ki, onlar ev sat tikməyib,
O evi mən tikmişəm, hər də tikib o evi, ya, deyil. Hə, hə, tikməyin düz deyir onu. Düz deyir, aha. Onu düz deyir. Pırımla tikmişsən də. Sizin pırınızdan tikib. Hə. Füsusunda da anan pulla tikmişsən də. Gedim qırağa makleridir özü. Gedim hamısı eləyir, mən də qırağa nöt verim. Gələ bu 42 tutuq, bu da 10 tutuq. Neyisə elə. Hə, də öz torpağını verib, saat burada ev tikmişsən. Mənim payımda, mən o satdığı öyrə mənim payımda. Və deyir ki, siz oğlunuzu ora qeyri-qanuni pulla papiska eləmişsiniz. Hə, hələ şey var. Hələ şey var. Hələ şey var. Qeydiyyat, qeydiyyat nədir? Propiska dediyimiz qeydiyyatdır da. Qeydiyyat nədir? Vətəndaş 10 gündən artıq daimi yaşamaq məqsədindən hansı ünvanda yaşayırsa ora qeydiyyata alınmalıdır. Bu hardadır burada? Mən məhkəməyə müraciət eləmişsiniz qızınızla bağlı. Yox, eləməmişəm, eləmək istəmirəm. Bu dələduzluq əməlidir. Gəlmişəm bura ki. Bu bilsin, kömək istəyirəm, gəlmişəm. Elə buna da kömək elə. Ona da yerimizi alsın, öyümüzü alsın, versin. Anda tutulmasın, öyümüzü alsın, versin. Neçə aydır kiraya pulunu özünüz verirsiniz? Sonra yekə kəsdiyəm, xırzalan, hökməli, masajı, salam. Anam, qızımız deyir ki, cəmi 2 aydır kiraya pulu vermirəm. Yox. 3-4 aydır, bu verir. Hələ, borcu deyib vermişim. Hələ, arvada borcu var, arvad bizə görə keçib onu. Axı biz veririk ücret pulu, pensiyasını veririk. Neçə ay arvad keçir, o vermir, o borcu keçir. Kiraya qaldığınız evin yəsin nömrəsi var sizdə? Orada var. O xanımdan alın o nömrəni orada, qoşun deyir ki, mən verirəm deyir nömrələri. Kiray xanım, bax belə valideynlərə, bax bu qız nə qədər olsa anadır da, deyir ki, mənim anama borcum yoxdur, evdir bu. Yəni, bax, burada özü qardaşı, mən bilmirəm, qardaş nə istəyir, o deyil narkomandır demək. Bizim ikisimizin də əziyyəti, onun uşaqlarının üstündə də, öz üstündə də. Uşaqlarını da biz böyütmüşük. Ezanı boş, nefrə görün, nefrə qoşulacaq, nə deyəcək anasından? Buyurun, günahım. Nefrə yox, onun heç üzü gəlməz, gəlb otursun buyurun. Bir deyək, o gəlməyəcək bura, o gəlməz. Ömrü boy, öldürsün də gəlməz. Deməyə sözüm yoxdur, nə deyə bilərəm ki mən, ancaq utanıram, ümumiyyətlə, anam burada olmalı, yaxşı işlərdə işləyib özü. Çox ayıb olsun, heç bizə yaraşmaz. Radio şirkətində işləyir bir kalitolu. Deyin ona ki, öz telefonundan, iş telefonundan yox, efir telefonundan yıxsın. Mən gəlmədim. 90 yaşında. Ay, bacı, nə bilirsən, onun başqa nömrəsi yoxdur, yanında sən Ezanın. Bol. Sən olsasın, bir şey olsa mən buna o balaca otaqda nə edeyim mən? Həməsə deyirdim ona ki, mənim... Siz niyə qızınızı məhkəməyə vermək istəmirsiniz? Hə? Mən sizə havayı vəkil verəcəyəm. Neçə dana kəndi tanıyırdı deyil. Deyir, anası qızın tutdur. Sizin qızınız, başımız deyir ki, mənim onlara borcum yoxdur. Haçan ev tikərəm, ev bir günə tikilmir ki, iyul ayınacan, avqust ayınacan. Haçan tikərəm ev, onda verərəm. Mən deyir, indi bilmirəm, deyir, nə yolu. Bir aya 16 mərtəbə tikirlər. Yox, bir aya 16 mərtəbə. Mən məsələ deyirəm, bir dənə otağı bir aya tikmək olmur. Tikmirəm də, deyir, tikə bilmirəm. Burada hüquqi... Mən onu istəyirəm. Gözəl ana. Gözəl anam, burada hüquqi məsələ, hüquqi müdaxilə olmasa sizin probleminiz həll olmamış. Sizin əgər iddialarınız varsa, məhkəmə olmalı. Sənədləriniz varsa, mən sizə tam həvayı pulsuz vəkillə təmin edərəm. Birincisi, sizin bacımız bundan qabaq da səhv etmirəm, siz dələduzluqla bağlı tutulub və neçə vaxt yatıb? 2 il, düz 2 il. Cəza çəkmə müəssisəsində olub. Yəni, əgər insan bu ilə məşğul olubsa, bunu ucu dəlavət gətirəcək ki, sizi alladıb, ya da nəsə eləyib. Yəni, mən sizə köməyi belə eləyə bilərəm. Amma sizin qızınızla mən 5 dəqiqə danışdım, onun sizə kömək eləyəcəyi heç bir şey hissələmədim. Baxın, o danışığı mən də eşitdim. Ora çıxıb, o narkomandı, o anam aferist qadı, nə bilim, nədir, 91 yaşında qadındı. Sizin Ezeyn, Tarık bəy, sizin Ezeyn ilə telefon danışığı mən də eşitdim. O xanımın gətirdiyi, o Elzan gətirdiyi argumentlər hamısı bəhanədir. Oğlun əskərlikdə olmağı, qardaşının narkoman olmağı. Qardaşı oğlu əskərlikdə olmuş olsa da belə lap yaxşı, sağ-salamat gəlsin, vətənə borcun verir. Bu onun üçün o fəxirdir. Qardaşının da narkoman olub-olmaması müzakirə obyekt deyil, amma olmuş olsa da belə bu heç kimə dəlalət eləmir ki, aldadasan, işin də görünən tərəfi ondan ibarət ki, satmısan, insanların etibarından sui-istifadə eləmirsən, hətta doğma anam və qardaşın olmuş olsa da belə etibarından sui-istifadə eləmirsən, bu da
Cinayet Məcəlləsinin 178-ci maddəsi, yəni dələduzluğu etibardan sui-istifadə etməklə mənimsəmə aldatmadır. Necə bu sübut olunacaq? Bunu sübut eləmək əslində bir o qədər çətin deyil. Birincisi, özü etiraf elədi sizə telefonda ki, satmışam, pul məndədir, mən onlara borcluyam. Yəni mənim o evdədir. Mənimdir deyir. İkincisi, onu alması barədə bir vəsaitin kökünü sübut eləməlidir ki, bunu tədqiqat və istintaq orqanı araşdıra bilər. Asanlıqla bizim çox peşəkar tədqiqatçılarımız və istintaq işçilərimiz var. Bundan əlavə hal şahidləri var. Evi satdığı adam var. Evin köhnə mülkiyyətçisi var ki, o da orada qonşuluqdadır və evin ilkin sənədlərdə həmin adamın adı olur. Bəli, bunun üçün də polisə müraciət edilməlidir. Köhnə satılan bu evdə qonşular şahiddirlər sizə ki, evi sizin pulunuzdan tikilib. Yəni, məhkəmədə gəlib sizə şahid deyilən adam var kimsə? Ola bilməz. Qonşular bilir ki, mən orada 18 ildir yatıram. Bu yeri də mən gedib... Necə həll edəcəyəm? Deyib ki, bana 4 ayda özü pulunu verdi. Onda niyə alırsınız ki, pul? Ay, oğlum. Ev sahibi indi deyib ki, telefon xəttində bizə redaktorlarımızla danışıb, deyib ki, mən Elzə xanımla özüm işi həll edəcəm. Həll edən ünsə əgər 4 aydır bunlardan pul niyə alır? Səni gebiriz analardın da. Elzə ucu zəng vurub deyib 4 aydır. Neçə aydır pul sən verirsən? İndi qardaş, gətir bu 4 ay aldığın pulu qaytar bunlara. Gəlirəm, onu gəlirəm. Gətir qaytar, götür Elzədən aldı o pulu onda. Necə yəni deyirsə Elzə ilə? Gəl bu telefonla qutar, mən verir tutaran kimi. Bunları oturturam maşın xanımdır. Oturturam bunları maşına, bunları aparım Abşeron rayon polis idarəsinə. Bəli. Orada bunlar ərizə yazacaqlar. Bəli. Ki biz dələduzluqla bağlı qızımız bizi küçələrə qoyub, biz kirayədə qalırıq. Kirayənin burada problemi yoxdur. Yoxdur. Amma kirayənin işin indi qadın zəng vurub Elzə deyib onlara ki, mən sizə pul verirəm. 4 aydır onda bunlardan neçə aydır pul verirsiniz? 2 ay gecikən polisə. Neçə aydır verirsiniz pul? 3-4 aydır. Neçə aydır vermişik, indi üçüncünü verdi. Neçə aydır arvad bağışlayıb, övyəsi bilir. Övyəsi isə bağışlayıb pulu. Hə. İndi neçə aydır alırsınız? Abim, siz bir aylık köçmüşsünüz, onda Elzə oraya şikayet olsun. Bir ay yox, 9 aydır, 10 aydır. 9 ayın neçə ayını Elzə verib? Cəmi bir ay başı bütün verib, sonra 5 manat, 10 manat. Arvad belə gəlir. Nə demək, 40 manat, 5 manat, 10 manat, 5 manat, 10 manat, övyəsi zəlir. Arvad belə gəlir, bizi övdən çıxartmaq deyib. Deyib, mən belə gəlmişəm, 5 manat, 10 manat, 5 manat, 10 manat. Mən bir ay deyib. Neçə manatdır kirayə pulu? 200 manat. 200 manat? Hər ovazanlığı tərcədir. Mənim ovazanlığımı töküm ki, zibilliyə paylayıb, qızım yeri satanda. Elzə xanım bizi izləyirsə buradan, valla, mən deyəm ki, 91 yaşında ananı çölə qoymaq olar, valla. Adam utanır, bu mövzunu müzakirə eləməyə adam utanır bu mövzunu. Bu müzakirə olunacaq adamın elə bir söz olmur deməyə. 91 yaşında ananı qorxmursunuz Allahın qəzəbindən. Mən deyir, onsuz o evləri deyir, uşaqlarımın adına tikündür, uşaqlarımızın adına, amma bunları küçədə qoymaq nə qədər haqqımız var ki? Uşaqların adına tikməyə də haqqı yoxdur. Niyə uşaqların adına tikməlidir? O evin vəsaiti məlum oldu da hardan da, anamız dedi də ki, 4 otaq satılıb, ondan nəbir torpaq alınıb sonra. Sizin asan xidmətdə qol çəkməyə bir satılız, hamısı var? Yox, çəkmək. Yox, sənədsiz satılır. Demir, getdim asan xidmətə qadına verdim. Yox, biz çəkmək. On, o işidir. Rəki, yox, mənim yox idi, mənim olacaq. Ay, başınıza dönüm. Asan xidmətə bilirsiniz, niyə dedi gedmişəm? Borc üyəsi bir qadın var idi, 3600 Elzadan. Qızımız borcu var. 3500 o qadına borcu idi. Borc müqabiləsi bağlı. Mənim də makler adamlar tanıdılar var. Kim makler işləyirdi, Elza? Elza. Daha önce Elza deyir ki, onlar orada sənət məndədiyindən 1500 var. Səslərini yazmışam, deyir, qardaşımla anamın səsləri var məndə. 3000-i... Səs məhkəmə predmeti deyil, səs yazma. Görəsən nə danışmışıq, götürmüşsən də, götürgünə, anonam da. O arvad da yığıldılar hamısı bir yerə, bunun işi yaxşı idi. Bu yaxşı işləyirdi o maklerdəkini, yaxşı yapardı. Biz sənə məraqlıdır, hər şeyi qoyaq qırağa. Bu Elza xanım, indi mən deməliyəm də bunu, indi deməsəm, bu anasıdır bunun 91 yaşında. Yəni bunu küçədə qoymaqla, bunun qohum əqrəbələri, siz Bakılısınız da səhv etmirəm. Haralısınız? Atam Hökməlidir, anam Xırdalanlı. Xırdalan Hökməli cəmatı hamısını tanıyır, özü Xırdalanlı. Hə, mən necə onu baxırlar, necə tutdurum qızımıza mən? Qızımıza necə baxırlar, qəhrəman qız kimi, ki bilən anasını yoxdur, çıxardım evində. Bilən yoxdur, deməmişəm, heç kimə deyə bilmir. İndi dediniz bildilər. Üzüm gəlmir, heç kimə deyə bilmir. Heç kimə artıra bilmirəm. Valla ayıbdır. Valla mən bir şey bilirim ki, ayıbdır. Azərbaycan özü bu xanım özü türmədə yatıb. Hamısından özü də en maddəsi ilə yatıb. Bu olucu bəllidir ki, bu xanım, yəni ki, mən bu işi əslində
İstəsən uzadaram, bugün göndərirəm. Mən buradan Afşeron rayon polis tərəfindən də xahiş edirəm. Geniş bitən kimi də zəng vuracağım, sizi qəbul edəsinlər. Mütləqdir ki, buna uzaqbaşı mən çalışıram ki, vəkil də verəcəyim sizə. Belə qız, əgər bu qız belə edirsə sizə, siz də qanunla gəlin iş görün. Gəlin, verək məhkəməyə sizin qızınızı, gör, o başqa işlərlə çıxsın ortalığa. Bilirsiniz, yox, anam, ya mən bu işi bugün bağlayıram, ya da sənin qızını veririk məhkəməyə. İkisindən biri. Sənin qızın sənin yerə durmayacaq, bunu mən sənə deyirəm. Bir qız ki, təhqir edir, bir qız ki, ağzına gələn deyir. Mən onlara borcum sadım yoxdur, belə elə, mən o qızı inanmıram. Bax, mən sizə açıq deyim. Əgər siz mənə razılıq verəcəksiniz sizin qızınızı, bu günləri sizə aparırlar polis idarəsinə, Abşeron rayon polis idarəsinə. Yox, sizin gedməyiniz, siz gedmirsiniz, qızımızın demirsiniz, makler olub orada, tanışlar, satları çıxır. Mən gedəndə biraz bahalı gedirəm, yəni mən gedirəm ora. Mən zəng vuram da başqa cür olacaqdır. İndi Zeynə mənim aramda da bir fərq olmalıdır. Mən gedəcəyəm. Özüm yox, zəng vurub deyəcəyim, xahişi sizi qəbul edəcəklər. Amma siz mənə razılıq verəcəksiniz ki, siz sabah bura gəlsiniz, burada mən Şəfqə xanıma deyəcəyim, sizin qızınızı məhkəməyə verəcəyim. Mən istəyirəm araşdırılsın, bu ev necə satılıb, kimin adına olub, satdığımız ev necə satılıb, sənədsiz, necə olub. Yəni, o evin də yerləri bilsin ki, onu da araşdıracaq biləriz ki, bunların icazəsi olmadan propiskada necə çıxardıblar bunları. Yəni, mən bunu eləyəcəyim. Amma sən mənə sabah gəlib demək ki, qız gecə ilə gəldi bizə, ağladı, yalvardı, dedi ki, ay ana, Tolikin yanına gedmə, neyinirsən, ala 500 manat mən veririm. Yəni, 305 manata görə deyirsən, razı olun, sonra sən bura çıxsın, mən sən qınayacaq. Ya oğlumu fikirlər, küçədə qalıb sənin yanındadır, qızından fərqli olaraq. Qızın sənin yanına aparmayıb ki? Yox, apardı, iki ay saxladı. Sonra nə edir? İhtiyacdan sonra öy tutdu, dedi ki, mən də gedirəm sənə. Getmədi amma? Hə, apardı, mənə qoydu ora, oğlunu, əfkər oğlunu da qoşdu mənə. Bir gün oyuna qaldım, baxdılar, gördülər ki, öy-öy-öy, kağızdan düzəldilib. İstidən pişirsən yazdı, qışda da soğuqdan ölürsən. Yaşadıq biz orada iyul ayından. Gülxanım xanım, sənə bütün devlətin qanunları ilə tam təmənnasız vəkillə təmin edirəm sənim. Qızımı məhkəməyə verib haqqımı istəyirsən, ya istəmirsən? İstəyirəm haqqımı. Ancaq tutulmağı istəmirəm ki, yox, onu mən bilə bilmərəm, o tutu, ay, bir dəqiqə. Başım ağaqlar. Sizin ana deyir, qurban olma, onda gəlməsinlər bura. Bir insan əgər bu günləri öz anasına bunu eləyibsə, görün, altda gördüyü nə qədər dərəziz işlər var ki, biz bunu bilmirik. Qurban olma, bəlkə mən sabah ezan şəkilini verəcəm, 10 nəfər adam zəng vuracaq ki, bizə də pul atıb, deyəcək. Bəlkə deyəcək, bizlərin nə sabah? Əminəm ki, elə də olacaq. Mən nə tanıyıram o kim? Özgə kirayə qaplarında qalmaq istəyirsən ömrümün axırınacaq? Yox. Bir kənd cəmatı bir Allah eləməsin, ölüm haqdır. Qapıva gəlsin, yaxşı səndən sonra bu oğlun yaşayacaq. Şərriyəcək, onun arkaman adı ilə tutturacaq. Hə, elə çıxacaq. Bəs onda oğlun fikirləşmirsə, qızını fikirləşsən. Onda fikirləşirsən, biz sənə qanunlu vəkil veririk. Qızını veririk məhkəməyə, araşdırırıq burada. Qızın məni incə, gəl, mən öldürəcəyim. Yəni, bu məsələnin, yenə deyirəm, bayaq da dedim, hüquqi, yəni qanuni müstəvidə... Qanunla, mən qanunları bilmirəm, amma bilirəm ki, qızımızı araşdırsa, 50-dən şey çıxacaq oradan. Həll eləmək olar bu məsələni, yalnız qanuni və məhkəmə yolu. Bu, ana fikirləşsin, mənə bir ezdən deyəcəm, mən sponsorlar haqqında məlumat vermək istəyirəm. Mən bir deyək, anam, sponsor... Ölüb, ancaq bu qalmasın. Anam, icazə ver, mən sponsorları oxuyum, sən də biraz fikirləş, cavabı mənə deyərsin. Yaxşı qurbansın. Gəlin, verişimizin baş sponsoru, tanınmış peşəkar nevroloqumuz Yeganə xanım Rəşidova haqqında məlumat verilmişsə. Yeganə xanım Rəşidova bütün nəfs sinir sistemləri, xəstəlikləri yanaşı, insult, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, xroniki yorğunluq sindromu, yuxusuzluq, periferik sinir xəstəlikləri, epilepsiya, depresiya, panik atak, demans, Parkinson və nevrozların müalicəsini və müayinəsini tam peşəkarlıq həyata keçirir. Yeganə xanım Rəşidova ayın 6-sı, may ayın 6-sı tarixində Qəbələdə yerləşən 2-ci nəfəs klinikasında patientləri qəbul edəcək. Əgər siz də bütün nəfsinin sistemləri xəstəliyindən əziyyət çəkirsinizsə, Yeganə xanım Rəşidovanın Qəbələyə yaxın olan bölgələr və Qəbələdə olan vətəndaşlarımız qəbuluna yazıla bilər 2-ci nəfəs klinikasında. May ayının 6-sı 050-354-96-75 və 055-332-72.
5246 nömrəsi ilə həm Bakıda, həm də rayonlardan Bakıya gəlib qəbula yazılmaq istəyənlər, həm də mayın 6-sı Qəbələdə. Yeganə xanımın qəbulunu yazılmaq istəyənlər buyursunlar, zəng vursunlar, yazılsınlar və inşallah Yeganə xanım gedib orada ilk dəyərləndirməni və orada ilk müayinəni edəcək. Mən istəyirəm, Amerika Oftalmoloqlar və Ortokeratoloqlar Akademiyasının üzvü cərrah oftalmoloq Günay xanım Əliyev haqqında danışım ki, biləsiniz ki, Günay xanım Əliyev ilk dəfə miyopiyanın balaca evlatlarımıza tətbiqini Azərbaycana gətirən bir oftalmoloq cərrah kimi tarixə imza atıb və bu günləri 50-dən çox, yəni cüt sayında 100 gözdən çox evladımızda bu gecə linzaların tətbiq edib. Bu gecə linzaları nədir? Uşaqlarımız gecə yatandan qabaq bu linzaları qoyub yatarkən səhər tam 100% görməyinə eynəksiz məktəbə gedəcəklər və tam 100% görməni götürüb və bu komplekslərdən azad olacaqlar. Bundan əlavə olaraq, istənilən yaşda eynəkdən tam azad olmaq və 100% görməyə qovuşmaq üçün yeni nəsil eksimer lazer əməliyyatı ilə və ya Amerika istehsalı olan ağıllı linzalarla siz eynəkdən azad olacaqsınız. Bəli, bəzi xəstəliklər var ki, onlarla olmaz, onlara əməliyyat edəmək. Amma mütləq də ki, gəlirsiniz Günay xanımın yanına, birinci müayinə edirsiniz, göz qışağınıza baxır, arxada deyilir o göz qışağısının arxasında baxır, onlara baxırlar və ondan sonra bilinir. Bundan başqa mirvari suyu əməliyyatları, bilirsiniz ki, çox məşhur əməliyyatlardır, bunları da icra edir. Prefiloplastika, badam göz əməliyyatları, endoskopik qaş gərmə. Endoskopik qaş gərmədə heç bir iz, heç bir toxunuşla belə iz görməyəcəksiniz. Tam zərgər peşəkarlığı ilə edir və çapıqsız, kəsiksiz prefiloplastika əməliyyatlarının icrasını Günay xanım Əliyeva icra edir. Sizin də belə problemləriniz varsa və gözünüzlə bağlı hətta heç problem yoxdur, amma biləsiniz ki, bəlli bir yaşdan sonra mütləqdə ki, gedib orada müayinə olmaq istəyirsiniz. 050-850-85-00 nömrəsində zəng vurub müayinələrdən keçə bilərsiniz. Mən istəyirəm, ölkəmizin peşəkar və ekstrakarponal müalicədə, yəni sonsuzluqda bir nömrəli həkimi sayılan. Çünki bu günləri doktor Olcay Turqud nəinki ümumi mamaginikoloqdur. Laborator işlərində də özü bunları edir və biləsiniz ki, bir çox ailələrin, yüzlərlə ailələrin sevincinə ilk öncə Allahın, sonra da öz bilikləri nəticəsində sonsuzluqdan əziyyət çəkən 5 il, 10 il, 15 il, 20 il, düzdür, bəzilər deyir 30 il. Hə, 30 il bu yaşda ola bilər ki, xanım 17-18 yaşında geçsin. Çünki 50 yaşından, 55 yaşından sonra xanımlarına hamilə qalmağa biraz o qədər düzgündür. Amma bu da embriyonlara baxır. Onu da doktorumuz çox gözəl bilir. Çünki elə xəstələr var ki, gedirlər başqa həkimlərin yanında, bunlar da alınmır. Amma tüt-tü gözləyilməsin, doktorumuz da bu alınır. Hal-hazırda ekstrakarponal müalicə dərman daxil 2800 manat təşkil edir. Bununla yanaşı uzman doktorumuz Olcay Turqud bütün növ qadın xəstəlikləri yanaşı açıq və qapalı əməliyyatları da icra edir. Yəni, əgər sizin başqa bir problemlərimiz varsa, heç uşaqlıqla bağlı deyirsinizsizlikla, qadın xəstəliklə bağlı, onda da doktorumuza müraciət edə bilərsiniz. Sizi müayinə edəcək və müalicə edib, lap lazımdırsa əməliyyat edəcək. Bundan əlavə, əgər siz təbii yolla doğuş icra eləmək istəyirsiniz, ya da ki, heç bir həkim müdaxiləsi olmadı, hamilə qalmışsınız, istər kesiriyyə əməliyyatı, istər də ki, normal doğuş əməliyyatı eləmək istəyirsiniz, onda da uzman doktorumuz Olcay Turqud sizi öz qeydiyyatına alır, hamiləliyi devrinizin sizin vaxtı aşırı nəzərdən keçirilir və ona görə bilin ki, peşəkar həkimlərin yanına gedmək lazımdır və Olcay Turqud bu işdə nömrə birdir. Ege Hospitalında fəaliyyət göstərir, ümitsizliyə qapılmaq lazım deyil, çünki inşallah da ki, peşəkar həkimimizin sayəsində sizin də evinizdən körpə səsi gələcək. 055-462-01-71. Bundan başqa da sponsorlarımız var, onlara təşəkkürümü bildirirəm, olanda oxuyacağım. Gəlin biz reklamlara bağlanaq, reklamlardan sonra biz Yeganə xanımın bizimlə birgə Vüsal bəyə etdiyi bu yaxşılığı mı deyək, görəcəyik ki, nə baş verdi, Vüsalı hara yerləşdirdi və nəticəsi nə oldu? Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, uzman doktor mamaginikoloq Olcay Turqud, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi və Solan Luna Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edəcək. Verişimizin baş sponsoru ölkənin tanınmış və peşəkar həkim nevroloqu Yeganə xanım Rəşidovadır. Bütün növ sinir sistemləri xəstəlikləri ilə yanaşı, insult, yuxusuzluq, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depressiya, xroniki yorğunluq sindromu, refleksik sinir xəstəlikləri, panik atak, demans,
Parkinson ve nevrozların müalicəsini həyata keçirdir. Siz de bu kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, düşünmədən həkim nevroloq Yeganə xanım Rəşidovaya müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 050 354 96 75 055 332 52 46. Amerika Ortokeratologlar Akademiyası'nın üzvü peşekar oftalmolog cerrah Günay Hanım Əliyeva ilk defa Azerbaycan'da miyopiyanın karşısına alınması için linzaların tətbiqini icra elədi. Birçok balalarımız gece linzalarından istifadə ederek eyneksiz mekteblerine de gelirler. İstənilən yaşlı pasiyentlerde 100% görmeni təmin edir. Yeni nesil eksimer lazerle veya Amerika istehsalı olan ağınlı linzaların tətbiqini, çapıqsız, kəsiksiz blefaroplastik ameliyatını, endoskopik kaş germe, badam göz ameliyatlarını da uğurla hayata geçirdir. 050-850-85 500. Sonsuzluğuna bağlı ailevizde problem varsa hiç tereddüt etmeden 9 yıldır Azerbaycan'da faaliyet gösteren uzman doktorumuz Olcay Turgut sonsuzluğa son diyerek kampanyasını devam ettirir. Sonsuzluğun muayelcesi derman dahil 2800 manat teşkil edir. Uzman doktorumuz Olcay Turgut bütün növ kadın hastalıkları yanaşı açık ve kapalı ameliyatları da peşekarcasına hayata geçirdir. Sizin de evinizden evlat sesi gelmirse hiç tereddüt etmeden uzman doktorumuz Olcay Turgut'a müraciət edebilirsiniz. 055-462-01-71 Güsursuz İnkorreksiya Mərkəzində logopedlər, kekərəmə mütəxəssisləri, psixologlar, refleksologlar, İrandan dəvət olunmuş düyü bütünləmə mütəxəssisləri, xaricdən gətirilmiş aparat və testlərinin köməyi ilə autizm, serebral iflic, Down sindromu, psixoloji və nit inkişafı ləngiməsi kimi diaqnozların müalicəsini həyata keçirdir. Zifiktoloq logoped Esmira Qafarova pasiyentləri özü qəbul edərək onlara fərqli proqramlar tətbiq edir. Gənclik filialı 055-485-7525 Sumqayıt filialı 052-288-32-32 ve Biləcəri filialı 070-485-75-25. Aid Group dünyanın en büyük haricde təhsil şirketidir. Aid Group artık dünyanın 16 ülkesinde faaliyet gösterir. Azerbaycan, Amerika, Kanada, Özbekistan, Türkiye, Dubai, Rusya vs. Yalnız atestatınız varsa, harici dil biliyiniz yoxdursa, haricde təhsil alıb ölkəmizə dönən kariyer hayatında uğur kazanan tələbələrimizdən biri olmaq istəyirsinizsə, Aid Group'a müraciət edə bilərsiniz. Sol and Luna Rehabilitasiya Mərkəzinin peşəkar heyəti asılılıqdan əziyyət çəkən pasiyentin psixi, fiziki və uşaqlıq travmalarını araşdıraraq onlara özəl proqramlar tərtib edir. Həm fərdi, həm də qrup şəklində keçirilən terapiyalar zamanı şəxsin anonimliyi 100% qorunur. Kursu bitirdikdən sonra isə şəxs işlə təmin olunur. Siz də ilk öncə özünüzə, daha sonra ailənizə və sevdiklərinizə yararlı insan olmaq üçün Sol and Luna Rehabilitasiya Mərkəzini seçin. Ünvan Novxanı, əlaqə nömrəsi 055-838-1575-050-838-1575. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, uzman doktor mama-ginekoloq Olcay Turgut, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Group Xaricdə Təhsil Mərkəzi və Sol and Luna Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edir. Keçmişdən sonra Yeganə xanımın təşəbbüsü ilə Vüsalın tədris cərrahiyyə klinikasına yerləşdirilməsinə köməkliyə etdik. Evlərində bildiyimiz kimi müayinə etmişdim və bəlli idi ki, xəstə beyin qan dövran pozuntusu keçirib, amma orada hansı forması işemik mi, hemoragik mi olduğu bəlli deyil idi. Düzdür müayinədən keçib, o müayinə məni qane etmədi. Belə gənc, arıq bir insanın, çox güman ki, mən burada şübhələnirəm, haradasa ola bilər ki, başqa bir faktorlar, haradasa ola bilər, sərici aritmiya fonunda ola bilər. Buna görə də xəstə geniş bir müayinə metodlarından keçməlidir, bir xeyli müayinə olunacaq. Yəni ki, dəqiqləşdirək diaqnozumuzu. Yəni sonuç olaraq insultdur və aşağı ətrafların yəni gördüyünüz kimi parezidir. Yəni işləmir bir aşağı ətraflar. Ona görə də ailə çox belə həqiqətən indi özünüzü gördüyünüz kimi mağdur bir durumdadır. İnşallah ki yaxşı olar. Siz bizə məlumat verdiniz ki, Vüsal Əliyevin bütün ödənişlərini klinikanın öz üzərinə götürüb. Bütün müayinə, müalicə, hələlik bilmirik diaqnozumuz nə olacaq. Hələlik ilkin müayinələri öz üzərlərinə götürüb. Sağ olsun, Mücahid bəy, bizim direktorumuz var. Yəni, o bütün hələlik, hələki sonrasını demirəm, öz üzərinə götürüb. İndi müayinələrdən keçək, hələ bilmirik qarşımıza nə çıxacaq, bilmirik nə ilə qarşılaşacağıq. Sonrasına baxarıq. O, Mücahid bəy, bu sizin böyüklüyünüzdür. Siz mi bura gəldiniz? Siz mi? Mərhabalar.
Her şeye göre ümidlə gəl veriliş adından sizə təşəkkür edirik. İnşallah hastamıza şifa olabiliriz. Yeganə hanım çok iyi doktorumuz. Bahsettiler. Biz de tabii ki dedik ki Yeganə hanım bizim doktorumuz, bizim klinikada hastamıza bakalım. İnşallah şifası da bizim elimizden olsun, bizim klinikamızdan olsun. En üst düzeyde tıbbi yardım almış olacak inşallah. Size de çok geçmiş olsun şimdiden. İnşallah burada bütün bakımlarınız hallolacak. Ne sağlık probleminiz varsa biz ilgileneceğiz burada. Başta Yeganə hocam. Ben istedim buradan bütün tədris cərrahiyyənin institutunun bütün əməkdaşlarına başta Mücahid Bey olmaqla alqışlayaq biz. Çünkü bilirsiniz ki özel bir yerdi, yani ki oranda masrafları var ama sağ olsunlar Yeganə xanım bizim de efirimizin adını deyib, deyiblər ki biz de bir teşekkürümüzü eləyəcəyik, göstereceğiz ve doğrudan da bugün Yeganə xanımın peşekarlığından ve orada olan insanların peşekarlığıdır ki bugünleri bu kardeşimiz oraya yerleştirildi. Ama elə bundan başka da sürprizlerimiz var. Yeganə xanım, ilk gün gelende prezident hələ yox. Vereceğimiz o haber siz gözlüyünüz gibi tez bir zamanda nasıl olabilir? Esna yok, hemşe böyle olmur. Çünkü neler ki işte ne orada oldu ki bak böyle bir tez bir zamanda bir nese bir elde edebildiniz? Bilirsiniz orada bizim esas diagnozumuzu koyduk, yani bilindi ki burada işemik insulttu ve ona ait yani çok güzel yani malce metotlarından istifade ederek biz bu malceye başladık. Hemşe böyle olmur, organizm yani ele olur ki özünüz bilirsiniz ki beyin kan dövranı pozuntusundan yaranan şikestlikler yani üçüncü yerde durur bütün dünyada bu derece. Ona göre büyük bir mesrefler harçlanır o şeylere fizyoterapeutik prosedürler ki berpa mərkəzlərinə ki, çünki insultdan sonra qalaqalamətləri çox olur. Və biz müalicəyə başladıq, inanmayaraq da ki, qısa müddətdə belə bir nəticə gözləməyimizi, yəni ki, gözəl nəticələr almışıq, şükürlər olsun. Sizin əməkdaşlara da çox təşəkkür edirəm ki, yəni onların hamısını qeydə alıblar əvvəlki və sonraki. Yəni buradan üst tutaraq birinci həqiqətən kollektiv olaraq sizə çox təşəkkür edirəm. Çünki həqiqətən mən bu ürəkli bir necə deyirlər onlara mən üst tutdum sizin sayənizdə ki bir olmasa da yəni başqa bir yenə təkrar edirəm ki başqa kimsə bizə yəqin ki əməkdaşlıq tərəfdaşlıq edəcək. İkinci də öz bizim mənim orada hal-hazırda çalışdığım tibb universitetinin tədris cərrahiyyə klinikası olaraq, yəni şöbə olaraq baş həkim Mücahid bəy. Yəni hər biri yəni bir mənalı dedilər Yeganə xanımlar rahat olmayın biz sizin yanınızdayıq. Hələ də gündəlik olaraq oranın həqiqətən ucuz bir yəni o qədər dərininə varmayaq. Yox, onu demirəm. Klinika deyil. İnsanlar qorxusmayaq, dur gəlsinlər. Onu demirəm. Klinika deyil. Hələ də bu gün həkim xəstə bizdə yatır. Hələ də bu günəcən yatır. Bu haqda biz danışacağıq amma Günay xanım, xanım gəlmişdi Yeganə xanımın yanına. Burada oturan bizim necə deyim, daimi tamaşaçılar fikirləşirlər ki, bizə də bir xeyrimiz deyilsin, amma sağ olsun, xanım gəlmişdi sizin yanınıza, hansı xanım gəlmişdi? Yeganə xanım. Siz gəlmişdiniz. İlkin olaraq. Günay xanım, göstərin o xanımı, Günay xanımla bir yerdə. Günay xanım gəldi, bir yer, nə yoxladınız gözündə, nə çıxdı müayinədən sonra? Əslində, bizə müayinəyə gəldi, şikayətlərin daha çox plastik, estetik cəhətdən olduğunu mən anladım. Çünki, yox, biz onları eləmirik de burada, yəni biz bəli, onu ya, zərurət olaraq. Yəni ki, burada görmək... O ilgizin verişinə gedin. Elə səssiz eləyəcək orada inşallah. Yox, orada bilirsiniz gözdə ki, müxtəlif fərq var, göz ölçüləri fərqli olduğuna görə gözün estetik görünüş olaraq fərqlidir. Ananı, xanımı o narahat edirdi ki, o qapaq yarıqları daha düz olsun. Amma mən ona başa saldım ki, onu istənilən əməliyyatla da etsək, göz alması böyük olduq, fərqli olduğuna görə bir böyük bir nəticə ala bilməli. Zatən belə çox qəşəngdir, çox gözəldir, özünə də söylədim. Və bir də göz tərəfindən də müayinə elədik, sol gözü ilə sağ göz arasında fərq var. Düzdür, imkan vermədi ki, göz dibinə baxaq. Çox həssasdır bu dərdi ki, dumanlı görəcəm falan, amma ki tam müayinə etdik. Damla yazdım bir balaca, müalicə yazdıq. Amma ki estetik cəhətdən təəssüf olaraq ki bir şeylər edə bilməyəcək. Bizim halda. Orada oturan aqsaqqalımız var. Müəllimi də göstərin. Bir də mikrofon verin. Rövşən Bey, mikrofon verin müəllimə. Daimi bizim burada oturan tamaşaçılarımızdandır. Müəllim, neçə yaşınız var? 74. 74 yaşınızda. Gözünüzlə bağlı nə problem var? Günay xanımın yanına istəyirsiniz. Ona görə dedim. Elə gözümün içində
Qum ərənibdə. Bəli, tor kimi. Qum, qum. Yad cisim hissiyatı var. Yad cisim hissiyatı var. Eynək takırsınız? Bəli. Bir varis suyu var gözünüzdə? Bilmirəm. Yox, bilmir. Heç vaxt olmamışsınız diş göz həkimində. Gəlsin müayinəyə, narahat olmayın. Açan gələ bilər Günay xanım. Gələn həftə inşallah əlaqə saxlayarım. Nömrəsini Günay xanımın kömək işlərini verəcəyik. Gedəcəksiniz tam təmənnası olaraq müayinədən keçin. Baxsın, inşallah nəsə lazım olsa. İnanıram, ona görə sizə müraciət elədim. Günay xanım, əgər eynək lazım olsa, əgər olsa, eynək eləyəkdə. Çünki o bizdə o sırrırdı, qurbansın. Mənim olsa eynəklərimə hamısını Günay xanım verir. Eynək neçəyə də bilmirəm. Doğrudan bilmirəm, bilirəm ki, bahalı bir şeydir. Özdə mənə bundan başqa neçə eynəyim var. Cəmat bir eynəklə ömrü boyu gedir. Biz hər gün bir eynək taxıram, amma o müəllim burada tez-tez oturur. Siz efirdə sizdə elə olmalıdır da, sizdə fərqli aksesuar. Müəllimə də eynəyi lazım olsa taxar, yaxşı. Gəlin alışıraq Günay xanımı. Sağ olun. Doktor, bizim xəstələrimizdən bir xanım var idi ki, Şamaxıdan gələn. Bir xəbər varmı? Haçansa bir neçə gün sonra bir xoş xəbər alacaq? Sveta ilə Mirzə. Evet, ilk aslına bakarsan çok güzel embriyolar oluşturduk onda. İlk köçürmemizi yaptığımızda sonuç alamadık. Şimdi ikinci köçürme için gözlüyoruz. Ama inşallah sonuç alacağız bence. Çünkü çok güzel embriyolarımız var elimizde. Alacağız. İnşallah, evet. Doktor, aldığımızda ilk shadow veri zaten vereceğiz. O uzi görüntülerini hep beraber Allah göreceğiz inşallah. Ayalı testlerimi kimse bir bebe olsun. Götürüm onu kucağıma diyeyim ya da gelin ameliyatta bir çekim onu. Allah saklasın ama birazdan hekimlerimize sualımız olacak. Anam. Gülxanım anam, kızınız, oğlunuz mehmanın yanında gələn xanımla, lap mən sizə deyim, o xanım qonşunuz da ola bilər, o xanım onun həyat yoldaşı da ola bilər, heç kim buna heç də deyə bilməz. Burada ayıb bir şey yoxdur. Kızınız xanıma bilirsiniz nə yazıb? Yazıb ki, gedib ora çıxıblarsa, bundan sonra qoz verərəm onlara. Bundan sonra kızından bir şey gözləyirsən mi? Mən sənin kızından sənə düşən payı tələb edərəm. Vəkil də verərəm və bu ölkələr qanunla icra olunur və heç kim bu ölkədə turp döyür, yerdən çıxmayır. Və Ərzə xanım bundan da qabaq dələduzluq maddəsi ilə tutulubsa, bu ikinci dələduzluqdur ki, sizin haqqınızda əgər belə bir qərar çıxsa, bu xanıma heç də bir dəlalət gətirməyəcək ki, yəni onun yazdığı bir şey deyib, bura çıxdıysa qoz verərəm. Bura çıxmasa nə inəyəcəyiniz ki, indi çıxıb bura. Mən çox istəyərəm ki, siz sabah anavıza deyəsiniz ki, anavız bura gəlməsin. Amma mən o qadının sizə olan hörmətini, sevgisini görürəm. Amma mən mehmanın yerinə olsam, mehman, ana ola bilər. Amma sən özünü fikirlərsən, küçədə qalacaqsın, o sənə ev verməyəcək. Yəni, mən bunu sənə məsləhət kimi görürəm. Siz burada olmasanız da sabah başqa bir şey gələcək. Mən bura sizi özüm çağırmamışam ki. Bundan qabaq da gəlmişsiniz bura. Qəbul eləməmişdim ki. Eləməmişdim. Amma niyə elədim? Dedilər ki, 91 yaşı var, yaşlı anadır. Mən bunu niyə eləmədim? Ailə münaqişəsidir, məhkəmə inəlidir. İndi də anam, mən yerli pərəsti eləmirəm. Bakılımsan, canımsan, cigərimsən. Valla, mənim imkanım olsa, tək ki, mənim nənəm sağ olardı, mən nənəmə baxardım. Ata nənəmdən söhbət gedir, ana nənəmdən gedir. Ata nənəm mənim üçün dünya olub, ana nənəm biraz əzazil qadın olub, biraz soyuqqanlı olub, ona görə onu o qədər sevməmişəm. Allah rəhmət eləsin hər ikisidir. Amma mən bir şey bilirəm ki, anam, sən özün nə qərar verərsənsə, o olar. Buradan veriliş bitəndən sonra, Abşeron rayon polis bölməsində səni bizim öz işçilərimiz aparacaq. MTV-nin maşını ilə gedəcəksən, orada ərizə yazacaqsan, ərizən qəbul olunacaq, gedib sizin satılan evi çəkəcək, kiraya qaldığınız evi çəkəcək və sabah gələcəksən bura, Şəfqə xanım Nağıyevanı sənə vəkil verəcəyəm. Yox, sən desən ki, mənə vaxt ver, mən gedim, fikirləşim. Bəlkə mənim qızım mənə boyun olacaq, mən deyərəm başlıdır. Çünki mən heç kimin nə balası ilə işim var, nə bir şey. Sən mənə deyirsən, mən də onu eləyirəm. Buyur. Bu niyə bir uzanıblar ki? Yox, uzanma, ifirdəsən, qarışdır, otur. Mən deyirəm ki, hara qanundur, məsələn, nə qanundur da qanundur? Mən qanunları bax, bilirəm. Yox, bilirəm. Amma o hakimin, vəkilin işidir, mənim deyil. Şəfiqə xanım biləcək bunları, qanunları. Nə üçün zəngürüm? Mənim yerimi versin, övü versin. Niyə? Övü versin.
Tolka buna göre. Beni saklayan da olacak. Ağrımam yapan beni saklayacak. Adı nedir Fregoş olmak isteyen adam? Fikret'i tanıyorsunuz. Fikret diyen bir adam tanıyorsunuz. Her vaktiniz hayır olsun. Ha, vaktim hayır. Fikret Bey, ben... bu aile hakkında ne diyebilirsiniz? Bugünleri ben bayağıları Ezra Hanım'la danışandım. Dedi ki, benim onlara hiç borcum da yoktu, o ev benimdi. Ben tikmişim, kardeşim narkomandı, anam benim, ne dedi anası için? Maşinlikti, onlar gelipler oraya. Benim onlara borcum sadım yoktu, eleyeceğim. İndi de deyip ki, yazıp ki, gidip çıkıblar oraya, ben onlara koz veririm bundan sonra. Şarif Bey abi. Buyurun. Şarif Bey, ben yakışı tanıyorum anamı. Hı hı. Mehmanı da tanıyorum, ananı da tanıyorum. Aha. Hı. Ana düz değil. Ona göre ki, onun oğlu cezaya düşende, cezada yatanda, ben çok apar getirmişim de o ananı. Türmeye. Evde de o, özü de beni yakışı tanıyorum, o kadar. Ha. Ha. O uşaqları en meşe orada görmüşüm, o ana böyüdü, o denizle kızı. Aha. Mehman da özü yed, şurada çok işleyip. Hı. Ha, o zahmetiyle böyüdü, o ana ne diyor, düz diyor Tarık Mehmet. Sizce Elzi Hanım'la bağlı ne diyebilirsiniz, tanıyırsınız onu? Elzi Hanım'la ben iki defa görmüşüm, o çok görmemişim, iki defa görmüşüm. Sizce haklıdır, evi kim dikip sizce? Neden? Sizce Elza Hanım haklıdır, 91 yaşında anasını? Yok, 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 haklı değil, sana kurban olurum, ana haklıdır. Anaya kurban olurum, o beni yaktı tanıyır. Yani ben bir isteyebilirsin rahatım, bu hükmel cemaati vardı, bu öz aksakalı hürmet koyan adamlardı. Yani bu hanım ne kadar yani öz başına bir hareket görüp ki anamın bir payı yoktu, çıkartmışam, öz de makler kimi değiller ki, güya ki bir defede hepsi olunup, teledüzlüğüne göre. Yani eşitmişsin de bu hanım hakkında böyle bir şeyler. Hepsi olunur, bir defa hepsi olunur bu. Özde makle işleyir. Ben başka daha hiç ne bilmirim onun var idi. Ama ben ananı yakçı tanıyorum. Mehmanı yakçı tanıyorum. Mehmanın narkoman olduğunu görmüşsünüz? Yok, yok, yok. Bir defa kazaya çıkıyor bu ezilip, kıçıza diye ezilip. Bir de şurada işleyen de görmüşük. Böyle eve gelip gelmişim, çok gelmişim. Ananın kulluğunda olmuşum. Ben o kadınım özüm. Allah can sağlığı versin. Evet. Çok sağ olun, minnettarım. Bak, çok sağ olun. Bize bir iki tane zeng var, Ezra Hanım. Ben çalışıyorum, hele ki bu zenglere efire koşmayayım. Sizden bize kaynar hattımızı şikayet edenler de var. Sizinle bağlı bilmem indi, sizin kimiyle problemimiz var ya yoktu. Ya orada gösterin ya burada gösterin bana. Ve demek istedim ki Ezra Hanım, biz size ne hede korku gelir, televizyon olarak bu kadar kandı. Ama bize gelen şikayetler var. Bilmiyorum özünüz büyüsü, kiminle, kiminse evini satanda aramızda ne mi faiz problemi olup, nesi olup, nesi olmayıp bize hal-hazırda zeng vurulur ve sizin hakkınızda değiller, bilirler hansı Elza'dan söhbət gedir. Ama ben bunu vermirəm, çünkü benim sizin fəaliyyətinizlə bağlı bir araştırmam yoxdur, buna hiç ihtiyacı da yoxdur. Var mənim... hədə qorxu, üzr istəyir, var xəbərdarlıq. Mən xəbərdarlıq niyə edirəm? Sizin elədiyiniz xəbərdarlığı xəbərdarlıqsa qanundan qadağa deyil. Mənim başqa işlərim də var. Mən sabah da bura başqa adam çıxardıram birisi gündə. Bu ananın bura gəlib 91 yaşında ananın ağlamağına mən dözə bilmərəm də, pis oluram. İndi evin yəsinin Allah canını sağ eləsin. Bunlar neçə ay baxıblar. Amma bu ana sabah ölsə, əgər balasını halallıq vermədən ölsə nə olacaq? Ha, sənin balın əskərlikdən gəlib o evdə yaşasın, tikdiyin evdə. Bu günlərə o qədər əskərliyə gedib medallar taxan qazilərimiz, oğlanlarımız var ki, onlar bu günləri biz onların qarşısında baş əyməliyik. Amma hər əskər gedən o deməkdir, əskər gedibsə mənim oğlum mənə heç nə deyə bilməzsiniz. Belə bir anlayış yoxdur. Nə qanunda, nə heç bir yerdə. Bizdə xanım da gəlmişdi, Gülcan deyirdi ki, oğlum əskərlikdədir, məni işdən çıxardı. O başqa bir şey, o kiçilik məktəbidir. Onu sizə görə gedməyib, o gedib bütün ölkəyə görə ki, öz borcunu yerinə yetirsin. Amma mən əminəm ki, oğlumuz bilsə ki, nənəsi bu ahıl yaşında çıxıb verilişə və deyir ki, mənim qızım məni atıb küçələrə, oğlumuzu da hərbi hissədə yaxşı baxmazlar, deyərlər, sənin anan bunu niyə eləyib, niyə sənin nənən belədir, axı o, yəni ki, özü elə bir addır ki, bu ad istər-istəməz yadda qalan adlardır, istəmərəm o uşağa da bir söz desinlər orada, Bakı balacaq, yəni hamı verişə baxır, bilirlər, mənim sizdən bir xayişim var, başqa heç nə, bu ananı, bu qardaşa iyyə durun, mən demirəm, siz gedin bunu ev alın, mənim neyim lazımdır. Söz vermişsiniz ki, evi kim tikib, nə tikib? Yoxdur söz ki, eləmirəm.
Mən bu xanıma vəkil verəcəyəm, devlətim var, qanun var. Bir də Gülxanım nənə bir ağları sual verdi. Mən deyim sizə icazə verirsə. Sual verdiniz ki, qanunla nədir eləsin, amma tutulmasın. Mən sizə deyim, siz polisə şikayət eləməlisiniz. Qızı uzun sizə aldatmağı ilə bağlı. Müəyyən faktlarla, sübutlarla... Polis deyil nədir? Zahar bəy, soruşun. Yox, məsələ burasındadır ki, mən deyim sizə, deyəcək ki, polis baxmadı şikayətimə. Amma mən sizə deyim, şikayəti düzgün formada, yazılı şəkildə təqdim eləmək lazımdır. Sübutları əlavə eləmək lazımdır. Şahidlərin adını, siyahısını əlavə eləmək lazımdır. Yəqin ki, siz bunları eləməmişsiniz. Polisdə də yəqin gedib biraz tərəddüd eləmişsiniz. Ola bilsin, sonradan izahatda... İzahat alanda sizdən demiş ki, tutulmağını istəmirəm. Mən sizə gəlin icazə verin deyim. Təbii ki, Şəfqə xanım Nağıyeva peşəkar bir vəkildir. Tarix bəy onu tövsiyə elədi. Zahar bəy, vaxtınız var yarım saat verişdən sonra. Əlbəttə var. Mən sizdən bir şey xahiş edəcəyəm. Buyurun. Siz bizim maşınla bir yerdə Abşeron rayon polis tarəsində gedəsiniz. Orada çəkiliş onsuz da olmaz. Çünki çəkilişdən olmur bu. Tərəddüd deyil. Ana, istəmirsən, biz səni zorla aparmırıq ha. Amma bir aydan sonra gəlmə üstümə ki, məni aldatdı. Mən izah eləsəm... Qoymayacağım ha, bura səni. Mən izah eləsəm, əminəm razılaşacaq. Bax, sənə yaxşı örnətim var, sənə qurban olub. Amma mənim vaxtımı 100 manat, 200 manat istərbət olub. Mənə nə var? Mənim öz evim var, gedib yatıram. Sənin qızın mənə pisliyə edib, heç nə. Mənə tanımıram, heç bilmirəm kimdir. İstəmirsən sən, get, onun da ayağı yer alacaq. Bundan sonra o yazdığı kimi qoz da verməyəcək sizə. Sən burdan geçsin, səni başqa efir. Yox, ana təbii ki, istəmir. Bir ananın ki, balası atır. Allah, mənim balam mənə atır. Mən ölən günəcə onu sürütdürərəm. Mən ölənəcə ona əziyyət verərəm. Mən onu biabır edirəm, mənim balam mənə atırsa. Mən onu elinəm ki, biabır edirəm. Ölən gün nə qədər, elə deyirəm, sənə haramın olsun, haramın, onu dəli edirəm mən. Ay, elə şey olar, necə edirəm? Mən sənə qoz da verərəm. Yəni, bu nə deməkdir? Yəni, bu nə? Kimə arxayın sən ki? Kimə? Kim? Bu, təbii ki, anaya deyiləsi fikir deyil, bu tərbiyyəsizlikdən xəbər verir ilk növbədə. Anaya deyiləsi sözdür, o söz həqiqət, anaya deyiləsi sözdür. Yəni, 91 yaşında ağzı çək, küçüyə atan qız, ay, arxalanır. O kiməsə arxalanır. Qoz da verməyəcək, belə verəcəksən ki, bu devlet qanunlarıdır. Bu qanunlarıdır, maklerin, obrusunun, bubrusunun, dostu tanışı ilə döyür. Siz şikayət eləyirsiniz, bax Gülxanım nənə, siz şikayət eləyirsiniz. Qızınız gəlib, sizə dəymiş zərəri ödəsə, siz şikayəti geri götürsünüz. Mən deyim ki, mən özümü çıxıb güldürə bilmərəm. Ay bacı, mən istəmirəm gələsiz efirə. Vallahi də istəmirəm sizi. Bugün anavızla danışın, sabah bura gəlməsin. Aa, mən onu istəyirəm. Siz mən sizə efirə istəyirəm. Siz başqa bir işlərlə mənə səhv salmışsınız. Mən onlar kimi sizə deməyəcəyim, dur gəl bura. Yox. Qızınla, o Bakılıların bir sözü var. Atasına nə elət, sabah sənin anı burada görmək istəyən öz payına. Danışan ondan, qardaşınla, geçsinlər, otursunlar, 5 ay ev tikərsən, 6 ay ev tikərsən, gəlməsinlər. Bu xanım bura, neçə həftə bundan qabaq gəlib bir dəfə? Aysel, 2-3 həftə bundan qabaq gəlib, mən götürməmişəm. Bir ay o vaxt, hə. Hindi niyə götürdün? Dedilər, çox yaşlıdır, qalıb kiraya pulsun da verə bilmir. Yoxsa dedim, qızı ev satıb, tikib verər də. Neyləm, siz istəyirəm, o bura gəlsin. Neyləm, o bura gəlməyəm? Anasına sahib çıxsın. Eza xanım, anıvıza sahib çıxın. 91 yaşlı ağaç, anıvıza sahib çıxın. Mən istəyirəm, sizin anıza qeyb deyəsiniz ki, çıxma tarixin verilişinə. Otur, ev kirayənin işini də çağırasın, deyəsiniz, mən verəcəyəm. Onsuz da siz dediyibizlə, bunlar da razıdır. Bunlar demirlər ki, mənim adıma köçürd evi. Tik orada ev, yaşasın, Allah nə qədər ömür verib onları, ikisi də. Vəssalam da. Yazımı öhdəlikdə götürsün. Başbadır, mən gönləyirəm, ananı çıxardıram, gətirirəm bura. Kim nə qədər yaşayacaq, ömrü bilmək olmur. Gəl, belə edək. Tarık bəy, yazılı öhdəlikdə götürün. Yox, gəlin, belə edək. Əti dırnaqdan ayırmaq olmaz. Nə dedi, son o qızı da onun. O eləməyəcək bunu. Sabah deyəcək ki, mən məcbur edəmdir. Mən sizi məcbur edəmirəm. Siz bu verişdə sonra gelirsə evinizə. Mən əminəm ki, Elza gələcək sizə. Gəlməyəcək, amma zəng vurub. Çünki evin kirayənişini zəng vurub. Siz qaldığınız evin kirayənişini. Deyib ki, mən onlardan pul istəmirəm. Mən özüm Elza ilə bunları həll edəcəyəm. Elza deyir, mənə indi zəng vurub, nə danışıb, nə danışıb, bilmirəm. İndi bunu edib. Elza da bayaq deyir ki, bir aya ev tikilmir. İyul ayına söz vermişəm, ev tikiləcəkdi. İyula, iyuna. Bizdən bayaq söz verir ki, əvvəlcə, bilməm, hasiyyəsi tikmişdi əvvəlcə. Şikirin gətirib görsəniz mənim telefonda ki, bu öz üzündür. Və nə oldu? Onu da satdı. O kiriyə yerində itirdi.
Xanım maklerdi. Xanım maklerdi, onu unutmayın. Kiriyə yerini dəyişdirib indi, yerini də bilmirəm. 7 aydır ben yerini bilmirəm o. Aha. Nə də danışmamışam, nə də üzüm görməmişam. Xanım, hansı kanalda işləmiş siz qaydıq hanım, bilirsiniz, biz qaydıq hanım. Siz qızınız jurnalist olub sizi? Politologdu. Politologdu, ona görə dərəduzluqla tutulub 2 il yarım. Üzr istəyirəm, qızındır. Oğlundur ən azından. Elə bu jurnalist olub, politolog olub ki, dələduzluqla 2 il yarım türmədə yatıb. Getdi, atdı işi, makler oldu. Ən gözəl iş. İradə xanım, sabahdan bağlayırsan GHT-ni, sən də jurnalistdən çıxırsan. Tərk eləyirəm. Evləri satırsa, xanım, özünüz bilərsiniz, öz haqqınızdır. Siz qanun bilib mənliyini yiyəcəyiniz, bilməyib. Anavızı bura zorla gətirməmişəm, tanımıram. Amma dələduzluq əməlinizdə varsa və bizə gələn zənglər var, sizin kimi adamların hədə qorxusu mənə keçməz. Siz mənə, bəlkə o birisi, mən kimdənsə pul alıb efirə çıxarmıram, onların yanında qorxum. Mənim dərdim anavızdır. Bugün buradan geçsin 20 dəqiqədən sonra. Gəlməsin ana bir də bura. Mən bundan başqa sizə nə deyə bilərəm? Va, belə deyək ki, politologdur, jurnalist gəldi, bir dəqiqə icazə verir. Amma düşünürsünüz ki, Abşeron rayon polisləri sizin tanışınız işləyir. Mənim də adım Əliyev tarixdir də. Mən sizin güvəndiyiniz adamdan 1000 qat üstün tanıyıram. Mən bir adama budur, indi bu dəqiqə. Daxili İşlər Nazirliyi, cənab General Polkovnik. Vilayət mənim Eyvazov, müraciət edəsəm ki, ekranda gördüyünüz 91 yaşında ananın qızı onu alladaraq, onu evdən çıxardıb, pulu mənimsəyib və bu ana gəlib şikayətə. Çox xahiş edirəm ki, tapşırıq verilsin. Abşeron rayonun polis idarəsi bunu araşdırsın. Bu dediklərim bəsdir. Anaya zəng vuracaqlar, anadan alacaq, sizə çağırtıracaqlar. Bu da mənim sizdən olan fərqim budur. İki dəfə gelmişəm. Bilirsiniz, o politologdur, jurnalistdir, nəm nədir indi, bilmirəm, özün nəyisə. Bir nəfərə gəlmişdi, mən jurnalistdən icra hükməti işdən çıxartmışdım, nəm deyilmişdim. Sənin əgər insaniyyətliyin yoxdursa, yəni insani dəyərlərə cavab verən davranışların mövcud deyilsə, sən anıya, labələ qardaşa qarşı təhqirlə müraciət edirsənsə, elə xanım, 1995-2000-ci illərdə Dövlət Teleradio Verilişləri Şirkətində böyük redaktor. Əcəb edib işləmişsiniz. Sizin fəaliyyətiniz mənə maraqlı deyil. Sizin anavız 3 həftə bundan, 2 həftə bundan öncə gəlib bizim efirə. Mən indi niyə qəbul elədim onu? Elə onu da eləyərdim də. Ya, ürəyim ağrar, dedim, anadır, deyil, kirayədən də çıxıram. Mənim dərdim, heç mən sizi tanımıram. Ana sizin, qardaş sizin. Götürən kim mənə telefonda, ey, ay qardaş, ay yoldaş. Qardaşım narkomandı. İndi mən aparım onu məhkəməyə verim, ekspertizim, telefonlarımız səs yazır. Qardaşınızı şər atmağa görə verim sizi məhkəməyə. İş anınız qalsın qırağa. Şər böhtən atmışsın, ona görə cinayət var. Deyirsən, qardaşım narkomandı. Bu dəqiqə aparım onu, yoxlatırım qanından çıxması. Neyəcəksin? Amma fakt sizi, dələduzluq maddəsi ilə yatmışsınız. Fakt bir dəfə də olsa bu işi görmüşsünüz. İndi deyəcəksiniz ki, mənə anladıblar. Amma bir jurnalisti, bir politologu alladı, dələduzluqla heç vaxt 2 il yarım türməyə sala bilməyir. Və sual yaranır, nəyə görə o vaxtı o işinizi atmışsınız, gedib makler olmuşsunuz? Yox, ola əcəb edir. Yeri gələndə, yox, deməli nəsə var da, deməli nəsə... Maarifləndiricidir, valideynlərindən insanlar belə deyək ki, uşaqlar, evlatlar valideynlərinə sahib çıxsınlar. Vaxtı ilə çalışılır, kollektivdə də hansısa qanunsuzluq eləyib ki, atıblar çölə də. Bəli, 91 yaşında bir çaranı çöl gördü, içirikdi. Anam, Gülxanım xanım, mən səni qurban olum, zorla bura gətirməmişəm ki. Yox, yox. Sən gəlmişsən qızımdan şikayətə, indi nə eləməyi fikrindəsən, bizə fikrimi dinən, mən cəmaati işindən eləməyim. Qızımdan şikayət etmək istəmirsən, əcə bilirsən. O balondur. Amma mənə bir həftədən sonra gəlmək ki, peşmanam. Və burada tək sənin sözün keçmir. Sənin oğluvun 53 yaşı var. Azərbaycan Respublikasının vətəndaşıdır, öz fikri o da gedəndə la prezident seçkilərinə arası özü, buyurun. Verirəm də, vaxt deyirəm, geçsin. Meyman, nə deyirsən? Ümid edir ki, qızı yaxınlaşar, biz də ümid edirik buna. Bilirəm, Meyman, nə deyirsən? Görünüz, gözəl insanlardır. Mən nə deyirəm ki, qurban olun sizə? Qızın fikirlərinə, yəni qız görünəcək. Meyman anasının sözünün üstündən söz deyə bilmir.
hörmətə bağlanır deyə gözləyir ki, anası bir qərar versin. Mən neyniyim? Bəs mənə deyim, mən deyim, mən neyniyim? Heç nə, xanım zəng eləsin efirə, desin ki, lazım deyil, həll elədik. Ayıbdır yəni. Biz belə şey görmədik. İndi belə ailəmiz çıxıb, mən utanıram. Atamalar yaxşı yaxamı bu, təmiz ailə olur. İndi mən bundan utanıram, tüsüz. Mənim diriblə tüsüzsa, mən Rabbiyamın olam ömür günümdə. Ona görə dözülürlər. Siz utanmayın, sizi bura çıxardan məcbur edən utansın. Bilmiyor annem, senin kadar kimse sevmiyor annem. Rastlarsa gözlerim, ağrıdan öldü, o bıkmadı, onu özü tutsa istiyordu. Özü həm kasır etdiydi, həm tutqandı. Dedilər ona ki, bu iğnəni vurgilə, ağzını kəsəcək. Vurdu, oldu da, kapan. Mən onun dərdini çəkəm, ödürəm. Şimdi bunu ne düşünüyorum? Sevmiyor anne, biz bize yaşarken geldik oyuna. Eller kadir kıymet bilmiyor anne, senin kadar kimse. Anam, inanın bana, Gülxanım hanım. İnanın ki sizin kızınızın ürəyində Allah rəhmi yoxdur. Yox. O mənə xox gəlmək istəyir. Düz deyirsən. Xox gəlmək, mən xoxan böyürəmək, səndən qorxum yerinəsə. Allah haqqı, mən bu dəqiqə götürərəm kameralarını, gələrəm, düşərəm xırdalını, taparam sizin yaşadığınız yeri də və siz heç nə deyə bilməzsiniz mənə. Bu xanımı bir həftə çıxardıram, burası el qınağı edəyərəm, niyə? Çünki bir də gəlin yaşınıza hörmət edin. Burada kiməsə xox gəlmək, biz ölkə tələbəyliyi deyil. Siz bəlkə tərəddüzlük eləyib kimisə allada bilərsiniz pulları ora-bura. Siz satdığınız evləri sabahımızın çıxardılar, görəyən hansı bələdiyə, hansı icra sizə altdan-altdan sənətlər verib ki, satmışsınız, pullar qazanmışsınız. Yəni, mənə də qurdalamadı, yəni. Yəni, mən də bilirsən də, biraz tək bura ilə yox. Bu deyək, indi bu ananın videosu 15 dəqiqədən sonra milyon yarımlıq Instagramda olacaq. Bütün adiyyatı qurumları ortaq edəcəyim. Bir gün hamısı bu haqda şey. Ona görə gəlin biraz xodunuzu biraz alın, çünki görəm yığırsınız 2 dəqiqədən bir mənim redaktorlarıma bizə xox gəlmək istəyirsiniz. Siz bir utanın, görürüm, siz böyüdən ana qalıb ki, mənim anam böyür ol, sənin anam. Sənin oğlun əskərliklər indi biləcəklər ki, flankəsin nənəsi küçədə də uşağı deyəcək, sən gəlmişsən bura mənəm-mənəm deyirsən, sənin nənin qalıb küçələrdə. Öyəsi, çıx öyədən. Mən özüm köçürəm, oğlum üçün qız almışam, qız gəlin gətirirəm bura, çıx öyədən, 20 kvadrat öyədir. Bir zaman bu boycana, mın üstü boyca hamamdır. O boyunca kuxunadır. Beyza xanımın ana sevgisi, qardaş sevgisi göz önündə. Mən kəndarda görmüşmüşəm. Mənə bir üstə çatmır. Bunlar elə özlərini aparırlar. O deyir, oğru elə bağlıdır ki, doğrunu da bağlı çatmadır. Bunlar xox gəlməyindən. Mən 2005-ci ildə Azərbaycan Respublikası uzay neçə ildi müstəqilliyini yaşayır və elə vaxtı ikən bilimlə bəlkə televiziyadan ayrıblar ki, bilimlə ki, nə var, nə yox. Və sonra görə də yaxşı elə, yəni yaxşı insanın hər yerdə öz peşəsini dalıyacaq, qaçar. Bugün politologu öz deyə biliriz. Mən o ananın yerini valla utanıram. Nə deyim? Anaya qarşı nankörlük eləmək olmaz, Allahdan qorxmaq lazım. Bəlkə, bax ney, bəlkə həm də haqqı var. Allahdan qorxmaq lazım. Bilirsiniz nədəsə, bəlkə həm də haqqı var nədəsə, amma özünü ifadə eləyə bilmir. Xox gəlmək istəyir. Mən qanunu, hansı qanunları bilirsiniz? 1500 martın bir məndə kağız da var, nəbirin nə var. Özümüzün qabağında anasını təhqir eləyənin nə haqqı ola bilər? Mən bilmirəm. Qardaşına yazıb ki, o nömrəyə ki, bundan sonra jurnalistdir qızınız, bilmir, qoz sözü pis sözdür, qoz verərəm. Lazım olsa qoz da verərsən, fındıq da lazım olsa səndən o pulları da alarım. Alar, devlət həmən yox. Sən verdiyin qoz çürük çıxacaq. Ay yeganə xanım. Ananın haqqını ödəmək olmaz. Allahdan qorxmaq lazım. Mən onu, mən qıraqdayam. Bu dəqiqə mənə sizin sabah vəkili var. Amma mən istəyim ki, siz oyunu özünüz yola gedəsiniz və heç gəlməsin bura. Nə deyirsən? Valla iki tane arasında kalmışam. Ben size icazı verin deyim de. Ay Gülxan nene, siz şikayet edin. Gelip
Gəlib, siz polisə şikayet edin. Gəlib sizə, sizin zərəri ödəsə, şikayeti götürərsiniz dala. Cinayət məcəlləsində var. Dəymiş zərəri ödənəndə həmin adam məsuliyyətdən azad olur. Yox, ödəməsə qoy tutulsun da. Əgər polis də müəyyən eləsə, tədqiqat müəyyən eləsə ki, həqiqətən də sizi aldadım. Yəni, mən bunları bir danışa bilmirəm, çünki bu qanunla... Amma bu mən gün, Meyman sən nə deyirsən, Meyman? Sağ olsun. Meyman nə deyirsən? Hamımız yaxşısız qanunla qalın. Bir gün fikirləşir, görək bəlkə özü nəsə dedir. Şikayət eləməyin bugün. Yoxsa edirsiniz? Yox. Eləmirsiniz. Gedirsiniz evə. Mən də sizi istəyirəm. Gəlin yola salaq, geçsinlər. Bax, gedin evə. Bahirə indi. Gedin. İnşallah da ki, bizə zəng vurub deyərsiniz ki, qızımız bizi özü həll edici 3-5-ə. Mən də deyirəm, Allah razı olsun. Güya mən bura çağırdım sizi göyə, nə oldu? Kömək ola bilirsinə gözə. Biz istəyirik ki, bir Azərbaycan qızı, qadını tutulsun, həbs olunsun. Niyə tutulsun? Biz tutulmayacaq bəlkə. Bəlkə o haqlıdır, bax, Cavur bəy. Yox, qoy polis araşdırsın. Bəlkə bir şun sabah tutmayacaq, haqlı tərəf var. Amma mən deyirəm, əgər sən haqlısansa, gəl devlətimizə müraciət elə. O da haqlıdırsa, o deyib, mən özümü ora güldürmək istəmirəm, getsin mənə versin məhkəməyə. Sən özünü uca güldürdün, uca görməyənlər də yığdılar. Bildilər uca hansı yazadı. Yəni, bildilər. Uca bilən bildi. Kaş bura gəlinəcən, sən özü qoymayaydın, gəlsinlər bura. Gəlin, ananı yola salaq, operatörlərimizə kömək eləyin. Qardaş, sən də yola salaq, studiyadan geçsinlər. Çünki mən burada istəmirəm. Zəng vurarsınız bizə, inşallah yaxşı xəbər deyərsiniz. Yaxşı anam, gəlin yola salaq, mehman girin. Kömək eləyin. Kömək eləyin. Mən bəzilərindən fərqli olaraq, hörmətli Yeganə xanım, keçmiş politoloq, Elza xanım, uğursuz bir jurnalist. Sizdən fərqli olaraq, mən insanları, başqa vericilərdən fərqli olaraq burada oturmuram. Gördünüz? Anabız dedi ki, çox sağ olun, gətirdiniz, çıxlandırdınız, yola saldım. Sabah başqa bir qəhrəman burada oturacaq. Gülməyə qalandıysa, mən sizə güldüm. Bilirsiniz niyə? Mənim də səhvlərim var. Amma 91 yaşında anamı küçədə qoymaram. Və hələ ki, şükür Allahım, bugün də 44 yaşım var. Hələ həbs həyatı görməmişim, inşallah öləncək görmərəm. Deməli, səhv hərəkətim olmayıb və Allah məni doğrudan da belə gözü tox olmayan insanlar var ki, öz nəfsindən sahib gələ bilmirlər, dələduzluq edirlər, devlətin pulunu, kiminsə pulunu mənimsəyirlər və sonra da ki, cəza çəkdirlər. Ona görə də Allah məni belə şeylərdən hifz eləsin və mən... Mən niyə o ana, bax, mən niyə görə Yeganə xanım, bunu yazmış mənə. Bir tamaşaçımız bizə ağlaya-ağlaya zəng vurub ki, mən o anaya da, oğula da ev verirəm, götürürəm öhdəmə. Ay, nə gözəl. Amma yox, götürməsinlər. Siz Elza'ya niyə rahat həyat verirsiniz ki? Yox, anam. Mən sizin qarşınızda baş əyirəm, sizin ürəyinizin. Kaş Elza da öz anasından sizin kimi ağlaya biləydi. Yazıb anasına ki, qoz verərəm orada. Elza... Belə yazılardan da başa düşürsünüz, kreativ. Ona görə də siz ağlamayın, qurban olun. Siz niyə görə ev verirsiniz ki, Elzalab ayağını uzatsın, çünki o xay, getdik, loxladıq, birini tapdıq orada, ağladı. Anam orada pis vəziyyətdə oldu, verdi. Belə xanımlar cəzasını çəkməlidir, ya belə, ya belə. Onsuz da o dünyada Allah çəkəcəkdir, amma biz eləyə bilmərik. İndi qızıdır, istəmir. Ona görə də mən redaktorlarıma deyirəm ki, mən ailə münaqişəsini efirə çıxardmaq istəmirəm. İstəmirəm də, bilirəm ki, anadır, mən bir ay bundan qabaq gəlib 3 həftə, çıxartmırdım. Bir dənə dedik ki, kiraya pulunu verə bilmir, çıxır, ürəyim dözmədi, dedim, gəlsin, bir qızı bəlkə görüm. Yoxsa mən bunları bir ay bundan qabaq çıxardardım, da bura, mənim başqa işim yoxdur. Yeganə xanım, qardaşla bağlı bir xoş xəbər oldu. Düz bir həftə sonra nə baş verdi? Deməli, Ramazan günü idi, bizdə iş günü deyil idi. Mən otağa daxil olan zaman inanırım sizə ki, özüm də kövrək adam. Baxdım ki, ayağımı həmin ki, baxıram ki, barmaqları tərpənir, məndən xəbəri yox idi ki, mən girdiyimdə. Yəni, müayinə zamanı 30-40% bərpa olunmuşdu. Dünən də sizin əməkdaşlar gələn zaman... Gəlin, baxaq, bir həftə sonra... Bu qardaş heç yeriyə bilmirdi, güclə yeriyirdi, yəni qucaqda gəlirdi. Yox, yerimək söhbəti yox. Yerimək söhbəti də yox. İki-üç gün
gündür, siz iki gündür yığırsınız, kurtara bilmirsiniz bu süreci. Yegane Hanım'ın süreci hazır olunca ben size böyle hem Olcay doktora hem de birinci Günah Hanım'a başlayayım. Günah Hanım, gel de hele bir sual vereyim ki iki taraflı olsun. Hamileliği de hanımların görme kabiliyeti ve hamilelik ister keseriye ameliyatıyla ister de normal doğuşta hanımların gözlerine ziyan olabilir mi? Çok maraqlı sualdır və aktual sualdır. Belə bir miflər var ki, deyirlər ki, mənfisi varsa özü ana ola bilməz, keysəri olmalıdır, göz dibindən problem ola bilər. Amma söyləmək istəyirəm ki, mənfi 10 olsa belə, əgər torlu qişası sağlamdırsa, hər hansı bir aktiv dəlik degenerasiyası yoxdursa, tam təbii doğuşa da biz pasiyentə icazə veririk. Deməli, bunun üçün göz dibi müayinə etmək lazımdır və mənfilik ana olmaq və təbii doğuş üçün heç bir əngəl deyil. Və eksimer lazer da hamiləlik dövründə qorxurlar ki, eksimer lazerdən sonra ana ola bilməz. Yəni ki, heç bir əlaqəsi yoxdur. Əsas göz dibidir. Ona görə hamilələrin göz dibi müayinə olunmalı, torlu qişası və torlu qişada aktiv dəlik, latis degenerasiyon dedikmiz, dəliklərin olub-olmadığını yoxluyuruq. Əgər dəlik yoxdursa və tam rahatlıqla bir sənəd imzalayırıq ki, qızımızı təbii doğuşa buraxırıq, heç bir müayinə, əngəl yoxdur. Doktor, bu günləri təbii doğuşlar var və şükür Allah ki, bizim analarımız, burada oturanların da hamısı anaları bizi təbii dünyaya gətiriblər və mən 3 yaşındacan ana südənmişəm və ana mərtəbirdə mənə deyir ki, loru dildə şişik boyda deyir, uşaq idin deyir, qaçırdın deyir, süd istəyirdin, onun adı da vardı, mı hərfi ilə başlayır, demirəm, deyir, qışqırdı, o da utanırdı, mənim anam toylara sıtırı qarmınca, deyir ki, indi nə boyda, yəni ona görə, indiki uşaqların fərqi odur ki, indiki uşaqların anaları belə ana südü verə bilmir çoxsunun. Və bilmirəm bu nədəndir, genetikdir mi, yoxsa zamanədəndir ki, ay nə bilim, mən sabah dekolte giyinə bilmərəm. Amma analıq hissini yaşamaq lazımdır, yəni bu ana hissi. Amma baxın, doktorun sualının əksini deyirəm. Gözləri zəif olan xanımlar, gözlərin astigmatik olan xanımlar var, nə bilim, problemli kəpgöz xanımlar var. Bunlar normal doğuş icra etsələr, bunların gözlərinə, gözünün görməyinə problem yaradar mı? Yoxsa bunun, yəni göz qişasına heç bir problemi yoxdur yəni? Bahsedeceğim ama ilk önce şu ana südünden bahsedelim. Ana südü gerçekten çok değerli bir şey. Neden ana südü azaldı vermek, mamaya geçmeye başladı? Şimdi açıkçası bundan 20-30 yıl öncesinde mamalar çıktığında sanki çok daha iyiymiş gibi lanse edilmiş. Ha. Ama zamanla görüldü ki hayır, her zaman fizyolojik olan, biraz sonra doğuşta da aynı şeyi söyleyeceğim. Her zaman fizyolojik olan, yani yıllardır, milyonlarca yıldır insanoğlu bu şekilde zaten dünyaya gelmiş, doğmuş. Ondan sonra ana sütüyle büyümüş. Her zaman çok daha güçlü. O özellikle ilk ana sütü, ilk verilen ana sütü, körpenin immün sisteminin güçlenmesi, ana sütü körpenin zekasının gelişmesi, her şeyde etkili. Onun için ana sütü vermek lazım. Yanlış düşünülen şey belki estetik anlamda kötü olacağını düşünüyorlar. Aslında tam aksine ana sütü vermedikleri zaman estetik anlamda kötü oluyor. Ana sütü verdikçe, oksitosin hormonu salgılandıkça aslında estetik anlamda daha iyi oluyor. Doktor, bugünlerde statistikte, Günah Hanım'dan çıkın bu sual doktorumuza aitti. Statistikaya bakanda dünyaya uşaq getiren analar təbii doğuşa mı çok üstünlüğü verirler yoksa keseri ameliyatlarına? Şimdi tabii doğuş bu, keseri ama aslında bu çok seçimlik bir şey değil. Gerekli takdirde kesirka normal doğuş yapamayan insanlar için önerilir. Ha, gözle ilgili de bize geliyor işte, gözünde senin astigmat varmış, doğuş yapamazsın dediler diyor. Aa, yani, yanlış fikirde Günah Hanım. Yani şöyle, doğuş sırasında problem şu. En son gücenme zamanı, doğuş sırasında, gücenme sırasında göz içi basınç artıyor. Göz içi basınç arttığında dekolman veya işte göz içi hipertansiyonu dediğimiz doktorumuz, biz en azından öyle bir durum olduğunda gerçekten biz göz hekimine yönlendiriyoruz. Göz hekimi derse ki bize hayır, bu göz içi basıncı artışı olabileceği durumlarda olamayacağı için kesirka olma. Ama çok nadir durumlarda olur bu. Onun için bu bir özellikle yok, astigmat varmış, miyop varmış, herhangi bir şey varmış bununla ilgili. Yegane Hanım, bugün bundan da danış. Hamile kadınların
nevroloji vəziyyətdən asılı olaraq, yəni əsəb keçirən xanımlar var ki, onlar nevroz olurlar, onlar dünyaya gələndə də hətta biraz ola bilər ki, indi hansındasa bir serebral ifrizin əbbalaca bir dərəcəsi vardır. Yəni o qədər yansın. Bu xanımlar doğuş icra edə bilərlərmi özləri? Yəni keseriyədən deyil, keseriyə biraz türklərin bir kolaya qaçmaq deməkdir. Olar mı, yoxsa bunların da hansısa bir, bax görürsünüz, gözdə ilə var ki, gücənmədən göz çəpi ola bilir, nə problem ola bilir. Amma əsəbdə, çünki qıcolmalar tuta bilər əsəbdə, nəsə. Xanımları buna görə gəlirlər bir məsləhətə ki, doğuşdan qabaq biz neynəməliyik? Epilepsiya xəstələri var ki, epilepsi tutması olan xanımlar təbii doğuş olmaz bir mənalı. Yəni, sonra panik ataqdan bəzi formaları var ki, onlar da olmaz təbii doğuş. Onu yəni biz şey çıxarırıq ki, yəni nəticə olaraq ki, sizə təbii doğuşmu, yəni kesir. Bir də ki, bəzi olur ki, bud və baldır əzəllərində qıcolmalar olur. Bəzi xəstələrdə indi o da hansı mərhələsində olur nevroloji olaraq biz yəni rəy veririk ki, ona təbii doğuşmu, yəni ki, yəni keser əməliyyatımı. Bir neçə gündən sonra Yeganə xanım bildirdi ki, artıq Vüsal Əliyevin səhhətində xeyli irəliləyişlər var və o artıq sol ayağını tərpədir, hətta bir neçə addım da atıb. Bütün demək olar ki, müayinələr bizim nə beyin qan dövranı pozuntusuna aid nə müayinələr var idi, hamısından keçirdik, diaqnoz qoyduq. Həqiqətən beynin böyük bir nahiyəsi zədələnmişdi. Biz də müalicəyə başladıq. Yəni bir neçə gün ərzində çox maşallahlar olsun, çox gözəl bir effekt almışıq. Siz görmüşdünüz ki, sol ayağının hərəkət məhdudluğu var idi. Hə, baxın, indi bunu yığ Vüsal özünə tərəf. Baxın, bu ayaq bildiyiniz kimi tərpənmirdi. Maşallah, görürsünüz hərəkəti. Bərk saxla, bərk saxla. Aha, bir də. Aha, uzat, uzat. Yəni ki, hətta heç tərpənmirdi ki, siz gördünüz. Yəni ki, həmişə belə olmur, amma şükürlər olsun ki, qısa bir müddət ərzində böyük bir effekt almışıq. İndi tibb bacılarından xahiş edəcəm, bir baxsınlar o arabanın vasitəsilə köməkçi metodla. Bir balaca adımları da var. Bu, mən elə gəlir ki, bizim böyük bir qələbəmizdir. Yeganə xanım, yəni ilkin diaqnoz nə qoydu? Beyin qan dövranı kəskin pozuntusu, işemik insult, böyük bir sahələrdə özdə. İşemik insult kəskin deyil idi. Biz bildiyiniz kimi neçə gün öncə olmuşdu. Yarım kəskin dövrü işemik insult aşağı ətrafların, yəni hər iki aşağı ətrafın paraplejiyası, xüsusilə də sol tərəfli daha qabarıq formada müşahidə olunurdu. Yəni bu əlamətlər. Hələ o sevincimiz tez bir zamanda dostlara, Tolikə zəng eləmişəm, sizə atmışam. Yəni ən yaxın adamlara ki, baxın kiçik bir zamanda böyük bir qələbəmizdir. Çünki Vüsal həqiqətən ayağa qalxmalıdır. Əlbəttə ki, Allahımızın izni ilə. Çünki Vüsala böyük bir ailə göz dikibdi. O işləməli və ailəsini dolandırmalı. Mən həmişə deyirəm ki, Allah bizim sağlamlığımızı vicdanlı, peşəkar və ürəyində Allah sevgisi olan həkimlərə necə deyim, qismət eləsin ki, biz həkimə də gedəndə o bizə pul gözü ilə yox, o bizə bir insan olaraq baxsın. Hipokrat and içirlər, amma Hipokrat yazıq, o yazıq o Hipokrat qəbirdə, bəlkə dünya bütün həkimlərə and içirdi ona. O yazıq qəbirsanlıqda bir sizcə fırlanır, çünki o qədər həkimlər var ki, amma mən fəxr edirəm ki, bugün Azərbaycanda doğrudan da yaxşı həkimlər var. Baxın, Günay xanımdır, Amerikaya gedir ildə bir neçə dəfə. Azərbaycanın miyopiyanın qarşısını almaq üçün birinci öz evladında tətbiq elədi. Yeganə xanım 33 ildir. Olcay Turqut istəsəydi, bəyəm, Türkiyədə işləyə bilməzdi. Anında bir klinikalara, amma gəldi 10 ildə Azərbaycan xalqına və burada olmayan bəzi insanlar var ki, mənim həkimlərim, hətta mənim verişimdə olmayan vicdanlı həkimlər var, yüzlərlədir. Ona görə doğru ünvana düşmək lazımdır. Mən bu qardaşın yerinə çox sevindim. Kəsibin də Allahı var. Doğrudan da sevindim, bax, indi sevindim. Çünki bu qardaş doğrudan da ayağa durub gedib öz balalarına çörək pulu qazanmalıdır. Və buna görə də Yeganə xanım, Allah sizin köməyiniz olsun. Sağ olun, çox sağ olun. Bax, mənim üçün oruç tutmaq da lazımdır yerində, namaz da bacardığım qədər qılmaq. Amma bir insanı ayağa qaldırıb gəzdirmək, bir insanı evladlı eləmək, 10 ildən sonra, 20 ildən sonra əlinə bir uşaq alıb vermək sevinci, bir insanın gözü görmürsə,
onun gözlerine bir şefa vermek ve başka hastalıklardan malici ne kadar güzel duygudur. Var olun. Doğrudan da çok sağ olun. Çok sağ olun ki bizim de bir payımız oldu. Biz de bir vesile olduk. Ve ben sizden bir şey karıştırayım. Kardeşimiz de bakır belki. Bu kardeş tam serbest gezende onu bu efirde gözleyelim. İnşallah, i̇nşallah. İnşallah. Biz de sabaha kadar ayrılırız. Sabah saat 12'de inşallah. Ümit edildi ki ümitle geldi. Yeni kahramanımızla, yeni bir problemlerin halliyle sizin karşımızda olacağı. Allah sizi korusun. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, uzman doktor mama ginekoloq Olcay Turqut, qüsursuz nit korreksiya mərkəzi, Aid Group xaricdə təhsil mərkəzi və Solan Luna reabilitasiya mərkəzinin sponsorluğu ilə Ümidlə gəl, bitdi.